Salam, sabahınız xeyir olsun. Kəpəz televiziyasının tamaşaçıları, yenə mən Qəmər Banu, saat 10:00-dır. Kəpəz televiziyasının efirindəyəm və evlərinizin qonağıyam. Hər vaxtınız, hər gününüz, hər sabahınız xeyirli olsun, dəyərli tamaşaçılar. Biz sizi xoş gördük, inanıram ki, siz də bizi xoş gördünüz. 2 saat yarımlıq verilişimizdə gözəl mövzulara toxunmuşuq ki, həmin mövzular ətrafında qonaqlarımız olacaq və həm söhbətlərimiz olacaq. İstənilən mövzu ətrafında geniş məlumatlar sizə çatdıracaq. Dəyərli tamaşaçılar, verilişimizin bu məqamında hər gün, hər sabah olduğu kimi yenə mən öz geyimimə görə təşəkkürümü bildirmək istəyirəm Mum Butikə. Birinci növbədə təşəkkür ona görə edirəm ki, belə gözəl dəbli libasları məhz xanımların ixtiyarına verirlər. Mum Butik, çox sağ olun ki, mənə dəstək olursunuz. Ekran qarşısında əyləşən tamaşaçıların gözü gözəlliyi görür. Necə deyərlər, gözəllik 10-du, 9-u dondu. Təşəkkür edirəm Mum Butik. Mum Butikdən siz də onlayn sifarişlər edə bilərsiniz, bu kimi libasları əldə edə bilərsiniz. Bunun üçün də Mum Butikin Instagram səhifəsinə müraciət edə bilərsiniz və orada əlaqə nömrələri var ki, onlayn sifarişlərini edə bilərsiniz. Eyni zamanda məkanı, dükkanımızı bilmək istəyirsinizsə, Heydər Əliyev Prospekti 110 ünvanına müraciət edə bilərsiniz. Universamın qarşısında yerləşir. Bugün məlum səbəblərdən karantin zamanıdır, belə deyək. Ciddi karantin rejimi olduğuna görə mağazalar çalışmır, ona görə də mütləq şəkildə onlayn sifarişlər edə bilərsiniz, çünki çatdırılma var. İstədiyiniz libası əgər mənim də üzərimdə görüb bəyənirsinizsə, öz sifarişlərinizi edə bilərsiniz. Təşəkkürümü bildirəm, Mum Butik, çox sağ olun. İndi isə yenə mən verilişimizin birinci saatının qonaqlarını dəvət etmək istəyirəm, hansı ki birinci saatımızda biz xanımlardan danışacaq. Gözəlliyin sirlərindən danışacaq, baxımlı olmaq üçün nələr edək, hansı yerlərə müraciət edək, bugün karantin günlərini yaşayırıq, xanımlar evdə baxımlı olmaq üçün hansı üsullardan istifadə etməlidirlər, bununla bağlı əlbəttə ki, qonaqlarımız danışacaq. Ona görə də vaxt itirmədən mən bir-bir onları studiyamıza dəvət etmək istəyirəm. Birinci növbədə dəvət edəcəm bura Zümrüd Məmmədovanı. Zümrüd Məmmədova baxımlı xanımdır, eyni zamanda modeldir. Zümrüd xanım, buyurun gəlin, xoş gəlmişsiniz. Ay maşallah. Gəlin, zəhmət olmasa. Bəli, digər qonağımız isə xanımların gözəlliyinə bir az daha gözəllik qatan bir xanımdır. Düzdür, bugünkü günlərdə heç bir gözəllik mərkəzi çalışmır, amma xanımlar özləri evlərində necə hazırlaşa bilərlər? Əgər xüsusi bir gün olarsa, özəl bir gün olarsa, bununla bağlı isə indi digər qonağımız xanımlara öz məsləhətlərini verəcək. Dəvət edirəm studiyamıza Aygün İsmailovanı, vizajisti və bir dənə gözəl modelimizi bəziyəcək. Aygün xanım, salam, sabahınız xeyir, xoş gəlmişsiniz. Siz bizim studiyamızda dəfələrlə olmuşsunuz, artıq tamaşaçılar sizə yad deyil, ona görə də bir tamaşaçılarımızı salamlayın, sabahınız xeyir olsun deyin. Mən buradan bütün xanımlarımızın sabahınız xeyir olsun deyirəm, çox sağ olun ki, varsınız. Əlbəttə təşəkkür edirik, çox sağ olun. Qızımızın adı nədir? Xanımızın adı Rüfanədir, buyursun. Rüfanədir, Rüfanə xanımı bəziyəcəksiniz. Bəli, modelimizdir bugün. Bugün xanımlarımız üçün sadə bir makyaj edəcəm. Və xanımlarımız da ev şəraitində də sadə makyaj etməyin sirlərini bir az da bizdən də olsa öyrənərlər. O zaman əyləşsin xanım, Rüfanə xanım, siz əyləşin zəhmət olmasa. Aygün xanım, biz o zaman başlayaq, sadə bir makyaj edəcəksiniz, hansı ki xanımlara kömək etmiş olacaqsınız. Bilirsiniz ki, koronavirusla bağlı pandemiya dövrünü yaşayırıq, ona görə də xanımlar sizə şəxsə müraciət edə bilmirlər, gözəllik mərkəzləri çalışmır və siz də işinizin sirlərindən onların başa düşə biləcəyi tərzdə yəqin ki, danışacaqsınız və eyni zamanda əl işinizi göstərəcəksiniz ki, özləri evdə yüngül hazırlaşa bilsinlər. Əgər xüsusi bir gün olarsa, bu zamansa neynirik? Əlbəttə ki, birinci tibbi maskadan istifadə edirik, Aygün xanım. Sonra başlayacaq nədən və hardan?
Önce makyaj etmeden önce hanımlarımıza bunu demek istedim ki, üz temizlenmelidir. Üzde hiçbir çirkler kalmamalıdır. Üzümüz çünkü həmin makyaj hanımlarımız həmişə onu məsləhət görürüm ki, nə vaxtsa makyaj üzlərinə vurduqda onu məsələn axşamlar silib yatmalıdırlar, silməlidirlər. Yəni neçə vaxt olur, hansı saat olursa olsun mütləq onu silməlidir. Üzlər tərtəmiz silinir, öncədən peelinglərdir, nəmləndiricilərdir. Bunlar hamısını etdikdən sonra üzümüzün istənilən sadə mi, abartımı makyajımızı edə bilərik. Aha, çox gözəl. O zaman başlayaq. Yəqin ki, o incə nöqtələr var. Hansı ki, o nöqtələri də operatorlarımız çəkəcək. Siz yəni nədən sonra tutaq ki, birinci üzü təmizləyəcəksiniz, sonra tonal kremlərdən istifadə edəcəksiniz. Nə bilim, allıqlardır, dodaq boyasıdır, gözə sürmədir. Gözə sürmə demiş. Gündəlik makyajda ehtiyac var gözə sürmə çəkmək yoxsa? Elə xanımlarımız var, gözlər çox solğun olur. Bəli, elə xanımlarımız var, gözlər çox solğun olur. Yəni ola bilər, gündəlik həyatda da sürmə çəkmək olar, amma sadə formada çəkə bilərik. Yəni çox vaxtı sürmə çəkilməyəndə deyir ki, elə bir yuxulu görünürəm, yorğun görünürəm kimi ifadələr işlədir xanımlar. Bəli, karandaşla çəkmək daha da yaxşı olar, daha da uyğun olar. Göz karandaşlı qələmlərindən istifadə edə bilərlər xanımlarımız. İndi bir sual verəcəm Aygün xanım. Ümumiyyətlə hər bir xanımın özünü evdə makyaj etməsi doğrudur mu? Yəni edə bilərmi hər bir xanım bunu? Yoxsa xüsusi bir istedad lazımdır ki, özün özünü gözəl şəkildə bəziyəsən ortaya çıxardasın? Əlbəttə ki, ola bilər. Elə xanımlarımız var ki, özlərini makyaj eləyə bilir gündəlikdə. Hətta elə bir xanımlar gəlir, bizə müraciət edirlər ki, onlar deyir ki, biz heç nə edə bilmirik. Adi bir karandaşı belə gözümüzə çəkə bilmirik, bir əyri olur filan. Yəni çətin bir hal deyil. Yəni xanımlar özləri də evdə üzlərini makyaj eləyə bilərlər, gözəl görkə bilərlər. Biz sizlə daha çox söhbət etmək istəyirik. Bəli. Ona görə də istəyirik ki, modelimizin üzərində, üzündə, yəni işinizi görəsiz, sonra əyləşəsiz siz də digər xanımımızın yanında sizdən ətraflı bir söhbət edək, görək bizə nələr lazımdır. Bəli, bugün xanımımız modelimizə sadə makyaj, gündəlik həyatımızda edəcəyimiz makyaj göstərəcəm xanımlarımıza. Bir də xanımın saçı çox maraqlı bir rəngdədir. Çox gözəl bir rəngdədir deyərdim. Rəngləmə sizə aiddir yoxsa yox? Xeyr, mən rəngləməmişəm. Mən elə başa düşdüm ki, bu ilin rəngləridir, hə? Səhv etmirəmsə, 2021-ci ildə xanımları bu rəngdə görəcəyikmi saçlarını? Bəli, xanımlarımızın saç rəngləməsində də hansısa bir detaylar dəbdə olacaqdır. Saçda hansısa bir rənglər, detaylar dəbdə olacaqdır, bəli. Bursunlar, əgər hansı xanımın üz quruluşuna yaraşırsa, saçda mən rəngləmədə həmişə onu deyirəm, üzümüzə nə yaraşırsa onu etməyimiz daha məsləhət görür. Təşəkkür edirəm. O zaman siz başlayın işinizə. Mən də bir baxım görün birinci nədən başlayacaqsınız. Maskamı taxacam. Bəli, tibbi maskadan istifadə edəcək Aygün xanım. Səbəb isə odur ki, bilirsiniz, bugünkü günlərdə artıq bir ilə yaxındır. İnşallah 2021-ci ilə koronasız gedərik, çıxarıq. Və bu günlərdə koronavirusa görə uzaq təmasda olmaq lazımdır, sosial məsafəni saxlamaq lazımdır. Əgər bu kimi işlər görülürsə, mütləq şəkildə təbii ki, makyaj etdirən yox, makyaj edən şəxs tibbi maskadan istifadə etməlidir. O zaman siz başlayın, mən keçim digər qonağımla həm söhbət olum. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun Zümrüt xanım. Siz bizim verilişimizin bir neçə dəfə qonağı olmuşsunuz. Bugün də xüsusi gözəl şəkildə gəlmişsiniz studiyamıza. Hətta mən sabah sizi görəndə tanımadım. Necəsiz? Çox sağ olun, yaxşı olasınız. Sabahınız xeyir. Əhval ruhiyyə necədir? Şükür, yaxşı. Həmişə yaxşı olun. Baxımlı olmaq yoxsa gözəl olmaq Zümrüt xanım? Məncə baxımlı olmaq. Baxımlı olmaq. Bəli. Baxımlı olmaq üçün neynəmək lazımdır? Sizin dilinizdən eşidək bir. Baxımlı olmaq üçün məncə özünə baxmalısan. Özünə harda baxmalısan? Güzgüdə baxmalısan sadəcə, yoxsa baxımlı olmaq üçün yəni nələrisə etməlisən? Məncə nələrisə etməlisən. Məsələn, siz? Mən günlük həyatda makyaj elə sürtən deyiləm. Aha, istifadə etmirsiniz. Yox, istifadə etmirəm. Sadə çəkilişlərdə zatda, hə, o başqa. Amma belə günlük üzümlə, yəni belə deyim də, maskalar edirəm. Maskalar edirsiniz ev şəraitində. Bəli, bəli. İndi karantin dönəmidirmi deyə özünüz ev şəraitində maskalar edirsiniz, yoxsa yox? Hər zaman özünüz edirsiniz. Hər zaman özüm etmişim. Hər zaman. Məsələn, bir üzün gözəl görünməsi üçün, baxın, sizin də üzünüz
maşallah baxıram par par parıldayır. Gözəl, düzdür, indi yüngülvari bir makyaj etmişsiniz. Çox etməmisiniz. Yəni necə maskalardan istifadə edirsiniz? Hansı maskalar yararlıdır bu mövsümdə, bu zamanda? Maska belə deyim də, yəni mən ən çox mağazalardan alıram, ya sipariş verirəm. Yəni ən məsləhətlisi. Yəni evdə özünüz nələrsə hazırlamırsınız da? Əvvəl edirdim. İndi yox. İndi tənbəllik? Yox, nə bilim. İndi sadəcə alıram, ya sipariş verirəm, elə maskalardan istifadə edirəm. Və koronavirusla necə yola gedirsiniz? Çox pis. Çox pis yola gedirsiniz. Özünüzü qoruyursunuz? Əlbəttə. Qızıl qaydalar var, onlara riayət edirsiniz? Bəli. Spirt hər zaman üstümüzdə. Maska. Əl yumaq. Əlbəttə evə, evdən çıxdığında, girdin, harasa gedib gələndə. Yəni istifadə edirik hər şeydən və riayət edirik. Və 2021-ci ilə arzumuz odur ki, koronavirussuz. Tez bitsin. Gedək inşallah. Əlbəttə ki, mən elə yenə qısaca olaraq tamaşaçılarımıza bu məqamda xatırlatma etmək istəyərdim. Koronavirusdan özünüzü qorumaq üçün nə edirsiniz? Qızıl qaydalar, birinci növbədə tibbi maskadan istifadə edirsiniz. Düzdür, ev şəraitində olmasa da olar, amma çöldə, bayırdasızsa, eyni zamanda hər hansı bir qapalı məkandasızsa, mütləq şəkildə tibbi maskadan istifadə edirsiniz. Əllərinizi tez-tez tibbi spirtlə dezinfeksiya edirsiniz və mütəmadi olaraq yuyursuz, sosial məsafəni də saxlayırsınız. Bununla sizin koronavirusa yoluxma riskiniz azalacaq. Özünüzü qorumaqla ətrafınızı, cəmiyyətimizi, xalqımızı, Azərbaycanımızı qormuş olacaqsınız. Keçid Allah fasiliyə, daha sonra davam edəcəm qonaqlarımla. Bəli, qısa fasilədən dərhal sonra verilişimiz davam edir. Aygüla xanım, çünki çox xanımlar onu elə tanıyırlar, ona görə mən də belə müraciət etmək istəyirəm. Aygüla xanım, Instagram səhifəsi də elədi deyə xanımlarımız məhz Aygüla xanımı bu adla daha yaxşı tanıyırlar. Ona görə də müraciətim bundan sonra belə olacaq. İşini hələ ki davam etdirir, birazdan söhbətlərimizə qoşulacaq. Biz isə Zümrüt xanımla davam edirik söhbətimizə. Zümrüt xanım, özünüz dediniz ki, gündəlik olaraq makyaj etmirsiniz. Yox. Makyaj edə bilmirsiniz, yoxsa? Əslində, makyaj edə bilmirəm. Makyaj edə bilmirsiniz, aha. Niyə? İnsan öz üz cizgilərini, bədən cizgilərini daha yaxşı tanıyır deyə. Mən elə başa düşürəm ki, özü makyaj edəndə, özü öz qiyimlərini seçəndə daha yaxşıdır. Nəinki kimsə edəndə? Qiyimləri seçə bilirəm, amma makyajda deyə bilmərəm ki, yəni. Niyə? Ən çox, məsələn, harada narahatçılıq yaşayırsınız ki, məhz etmirsiniz özünüz makyajı? Bəlkə də öyrəşmişsiniz, həmişə əyləşmişsiniz sizi makyaj edirlər belə. Bəli, bəli. Bəli, bəli. Sadəcə, belə deyim də, sürməli heç sürtə bilmirəm. Yəni, heç demək olar ki, makyaj sürtəmirəm. Yəni, özünüz, öz üzünüzün şarmını bilirsiniz mənə elə gəlir. Ona görə də elə olduğu zaman insanlar özü-özünü makyaj eləyəndə daha yaxşı alınır. Nəinki, məsəl üçün, bir də çox maraqlı gəldi. Özünüz makyaj edə bilmirsiniz, amma gedirsiniz gözəllik mərkəzinə, orada sizi kimsə makyaj edir və kaprizləriniz çıxır ortaya. Yox. Çıxmır? Heç vaxt çıxmır. Necə bəzəsələr qəbul edirsiniz? Bəli, çünki hamısı yaxşı bəziyyirdi. Hamısı yaxşı bəzi. Bəli, biz deyəm mənim. Bəlkə bu sizin özünüzə olan özgüvəninizdir. Deyirsiniz onsuz da ki, mən necə bəziyirlər bəzəsində mən gözəl görsənəcəm. Bəli. Yaraşır. Ay, maşallah, güzəl. Mən də sizin kimi olmaq istəyərdim. Məsələn, əslində mən makyaj etməyi heç vaxt sevmirəm. Xoşum gəlmir, amma televiziyada bir aparıcı kimi ekran qarşısında eləşən tamaşaçılar var. Onları düşünərək, mən hər gün səhər mütləq şəkildə makyaj etdirib səhnəyə, studiyama gəlməliyəm. Özüm də makyaj etməyi o qədər bacarmıram. Qızlar da makyaj edəndə çalışıram ki, kaprizlərimi ortaya çıxarmayım. Çünki deyirlər ki, sən çox makyaj etdirəndə, edəndə daha doğrusu, yaşından da çox görsənirsən. Ona görə mən həmişə narahat oluram. Siz narahat olmursunuz. Yox, mən heç bir zaman. Kim sizi necə bəziyir, onu da eləcə qəbul edirsiniz. Bəli. Bəs yaxşı, evdə saçlarınıza filan necə qulluq edirsiniz? Saçlarıma maskalar, onu da istifadə edirəm. O maskalardan danışa bilərsiniz? Bəli. Hansı maskalardan? Belə baxıram, saçınız, hamısı özünüzündür də, üzr istəyirəm. Yəni, uzun saç görəndə bəzən saç qaynağından istifadə edən xanımlar da var. Ona görə belə bir sual verdim, qəribə alındı. Nəysə, yəni necə qulluq edirsiniz evdə özünüz saçlarınıza? Uzun və gözəl olması üçün, parlaq olması üçün? Zeytun yağı,
Vallahi hanımlar həqiqətən məsləhət görərdim. Ben istifadə etmişəm, edirəm deyə həm hər zaman bilirəm. Və saçlarım ıslaq olanda bir krem var, ondan istifadə edirəm. Yəni mən hər dəfə yanı saçlarıma çox baxıram, belə deyim. Və nə ən yaxşı kremlər, ən yaxşı maskalar hər zaman mən sürtürəm saçıma. Yəni xanımlarımıza da məsləhət görürsünüz. Bəli. Xanımın elə ən gözəlliyini önə çıxardan məhz onun saçlarıdır. Bəs belə saçlarınızı rəngləyirsiniz, boyalardan istifadə edirsiniz. Problemlər yarananda yenə özünüz evdə onları həll etməyə çalışırsınız. İnanın ki, problem yaranmayıb. Yəni heç bir zaman mənim saçımı yanıq falan. Onda belə çıxır ki, saçınızın materialı yaxşıdır. Bəli, materialdan da çox şey asılıdır yəni. Çox gözəl. Baxın, bugünkü gün pandemiya ilə bağlı olaraq heç bir gözəllik mərkəzi çalışmır. Siz dediniz ki, pandemiya ilə yola getmirsiniz, yəni koronavirusla. Çünki evdə qalmaq, gözəllik mərkəzlərinə gedə bilməmək, baxımlı olmaq önəmlidir. Baxımlı olmaq üçün də zaman-zaman istər dırnaq qaynağı, kifrik qaynağı, saçlarınız üçün və yaxud da ki, model kimi sizi dəvət edirlər, üzünüzə makyaj edirlər və video çarxlar çəkirlər, daha ön sıralar da olursunuz. Bunlar olmadığı üçün bugünkü gün narahatsız. Çox narahatsız. Bəli. Bəs pandemiya dövrünü necə keçirirsiniz evdə? Heç nə. Heç nə? Vallahi heç nə. Boş bekar dayanırsınız. Bəli, boş bekar dayanmışam. Heç bir məşğuliyyətiniz yoxdur? Yox. Heç bir məşğuliyyətiniz yoxdur. Necə dolanırsınız? Belə də ki, yəni yeyib içən xanıma da oxşamır. Yox. Xanımlarımıza nə məsləhət görərdiniz? Yəni baxımlı olmaları üçün. Baxımlı olmaq üçün elə sırf makyaj etmək lazımdır, yəni saça qulluq etmək lazımdır, yoxsa elə qiymiyə filan da fikir vermək lazımdır? Əlbəttə ki, ilk qeyimdir mənim üçün. İstər-istəməz qeyinlikdən sonra hansı makyaj yaraşır, o paltara belə makyaj sürtməlidir. Mən saçı daha çox üstünlük verirəm. Ümumiyyətlə, baxımlı xanım deyəndə biz nəyi nəzərdə tuturuq? Baxımlı xanım bilirsiniz necə? İndə başa salım, ki düzgün anlaşılsın. Siz özünüz elə bir xanım kimi, yəqin ki, yaxşı formada başa salacaqsınız. Məsələn, bir də görürsünüz, mən qardırobumdan ən gözəl qeymimi qeyinirəm. Ən sevdiyim ətirimi vururam. Saçımı istədiyim kimi düzləşdirirəm. Yüngülvari makyaj edirəm. Yəni, belə deyim də. Sonra çıxıram şəhərə. Deyirəm, məndən gözəli yoxdur. Birdən yanımdan elə bir xanım keçir ki, deyirsiniz, baxır sanki yox, gözəllik yoxdur, amma o xanımda bir şarm var. Şarm, ay, sağ olun. Və yaxud da ki, onda bir ətir var. Və yaxud onda bütün qeymi gözəl olmasa da bir dənə aksesuar var ki, o aksesuar yıxıb sürüyür də. Bununla da onun baxımlılığı ortaya çıxır, yoxsa şarmı ortaya çıxır. Şarmı məncə. Yoxsa gözəlliyi ortaya çıxır, anlamıram. Deyirəm, ay Allah, deyəsən, mən bayaq fikirləşirdim ki, şəhərdə bu dəqiqə ən gözəl qız mənəm, amma deyəsən, ən axırıncı mənəm. Hə? Elə rastlaşmısınızmı heç? Əlbəttə, çox olubdur. Xanımlarda ən çox sizin diqqətinizi çəkən nədir? Valla, deyəcəm, ən çox xanımlarda mən ayaqqabıya fikir verirəm. Xanımlarda niyə ayaqqabıya? Bu yaxınlarda bizim mövzumuz olmuşdu, baxımlı bəylər haqqında danışırdı. Mən onda söylədim ki, mən bəylərin ayaqqabısına fikir verirəm birinci növbədə, sonra dişlərinə baxıram. Qeyminin səliqəli olub-olmadığına baxıram. Yəni, bəydə başqa nəyə baxasan? Əsas odur, ayaqqabısı da təmizdirsə, demək, bu insan ümumiyyətlə təmizkarı da, səliqəli adamdır. Xanımda niyə məhz ayaqqabı? Nə bilim, mən fikrimcə elədim. Xanımda mən ayaqqabıya fikir verirəm. Ayaqqabıya baxıb o xanımın xasiyyətini bilə bilirsiniz, yoxsa necə? Hə, bəli. Mən nə deyirəm, ona cavab verir. Hə, bu qonaqla işləmək çox çətindir. Heç bir sirrini bizdən bölüşmək istəmir. Sonra? Saçına fikir verərəm. Saçına fikir verirsiniz. Bəli, mən deyərdim ki, elə xanımlarda birinci növbədə ən çox istər bəylər, istər xanımlar saçına fikir verir. Çünki xanımların saç problemi çoxdur. Niyə görə? Birinci növbədə hər zaman təmiz olmağına diqqət yetirir hər kəs. Bir görə xanımın saçı təmizdir, yoxsa yox. Ondan sonra dırnaqlarına mənə elə gəlir ki, baxılır və yaxud qeym tərzinə baxılır. Hansı ki, yəni bu qeym ona yaraşır ya yaraşmır. Birdən görürsən, həqiqətən sözün əsr mənasında elə bir gözəl xanım görürsən. Amma deyirsən, heyb bu gözəlliyə qeydiyi libasa bax.
Baxımlı olmaq, zövqlü olmaq deməkdir mi? Sualına nə cavab verərsiniz? Məncə bəli. Yəni insanda zövq olmalıdır? Əlbəttə. Bəs bu zövqün insanlarda formalaşması üçün nə etmək lazımdır? Məsələn, mən özümü o qədər də zövqlü insan saymıram, həqiqətən. Bəzən birdən mən deyilə qeyim giyinirəm ki, deyirlər özün hara baxırdın? Ya özü görmürsən ki, bu sənə yaraşır, ya yaraşmır. Deyirəm ki, mən neyini, mənim libas zövqüm yoxdur da. Başa düşdünüz, nə demək istəyirəm? Bəli, bəli, bəli. Yəni, siz nə fikir bildirərdiniz? Bence insan ilk güzgəyə baxmalıdır ki, yəni bu libas yaraşır, ya yaraşmır. Elə insanlar var, valla elə giyinirdi, yaraşmasa da elə giyinim də. Zümrüt xanım, çox maraqlı gəldi. Özünüzü kiməsə bənzədirsiniz? Yox. Heç kimə bənzədir. Bəs sizə kimsə özünü bənzədir? Mən çox adamı bənzədirlər. Kimə bənzədirlər məsələn? Müğənniyə. Hansı müğənniyə? Türkan Vəlizadəyə. Türkan, aa, hə, o deyəcəkdim meyxanaçı. Nədənsə valla, hər kəs mən ona bənzədir, bilmirəm niyə. İndi o məşhurdur deyə, sizi ona bənzədir. Siz məşhur olsaydınız, Türkana deyəcəkdilər ki, sən filan kəs var, zümrüdə bənzəyirsən, deyəcəkdilər. Marketdə belə tutub deyiblər, siz Türkan xanımsız. Bəs siz nə demişsiniz? Demişim, əlbəttə ki, yox. Belə agresivləşirsiniz elə olanda kimisə, yəni sizə bənzədəndə, ya sizi kiməsə bənzədəndə? Agresivləşmirəm, sadəcə, o, bəlkə də bənzərimiz yoxdur, bəlkə kimisə çox bənzədir deyə, hər zaman yəni o şeyləri duyuram, sözləri. Mən elə gəlir ki, hiç dəxli yoxdur, siz haradan Türkan oxşuyursunuz? Nə bilim, valla, çox adam onu deyibdir mən. Onlar. Mən biraz Aygül xanıma baxmaq istəyirəm. Görəsən, indi hansı pillədəsiz siz, hansı işi görürsünüz? Elə keçim yanına, mən də bir baxmaq istəyirəm. O, özüm axı dedim, mən o qədər makyaj etməyi, yəni, sevmirəm. Yox, bəlkə də makyaj etməyi bacarmıram, həm də ondan irəli gəlir. Yəni, mən də bir xanım olaraq evdə, birdən bir xüsusi gün olar, harasa dəvət alaram, necə bəzənim, çıxım insanların qarşısına, onun yollarını sizdən öyrənmək istəyirəm. Birinci, ney nədik? Üzü təmizlədik. Bəli, üzü təmizləndik. Sonra... Öncədən xanımız, əgər bugün bilir ki, makyaj olunacaqdır, evdə, yəni evdə özü üzünü piling etsin, təmizləsin, tam təmiz olduqdan sonra üzü sildik gördüyünüz kimi. Normalda mən xanımların makyaj edəndə, yəni, elə xanımlar var ki, stilistlər var ki, gözdən də başlayır. Elə də xanımlar, bəzən mən tam gözdən başlamıram makyaj eləyəndə. Yəni, bir sirrim odur ki, öncə üzü korreksiya eləyirəm çox vaxtı. Üzü tapmaq üçün, yəni o xanıma nələr yaraşır. Bilməyənlərə izah edək, çox-çox üzr istəyirəm, yəni işinizə biraz qarışmaq kimi olmasın. Çünki birinci, niyə üzü tamamlamırlar? Əgər gözə hər hansı bir tenlər deyirsiniz də, onlardan istifadə edirlərsə, o zaman yayılma imkanı olduğu üçün narahatçılıq verə bilər. Ona görə birinci gözü işləyirlər, sonra üzdə tonlaşmanı, səhv etmirəmsə, həyata keçirirlər. Ola bilər. Yəni, o tenlərdə də əgər qara bir maskara ilə edəcəksə, ten kölgələri tökülməsin. O həmin vaxtı yox, xeyir. Sadəcə olaraq gözü işləyə bilərik. Bəli, ola bilər. Amma sırf başqa rənglərlə də olanda görürsünüz ki, üzdə heç bir töküntü, heç bir şirklik yoxdur gördüyünüz kimi. Normalda mən üzü öncə həmişə korreksiya eləyirəm, çünki xanımın üz quruluşunu tapmaq üçün. Yəni, bu mənim üçün özümə olan bir sirrimdir. Yəni, bu mənim özümə özəl, ola bilər hamı üçün də eyni eləyə bilər korreksiyanı. Amma mən həmişə öncə üzü korreksiya eləmişim. Çox gözəl. Bir də çox maraqlıdır, bir xanım evdə özü-özünü makyaj etsin deyə əsas məhsullar hansılardır? Yəni, nə olmalıdır əsas? Bu haqda biz danışacaq, amma hal-hazırda qısaca bir fasiləmiz var. O fasilədən dərhal sonra xanımlar xüsusilə çantada nələri saxlamalıdırlar ki, yüngül makyaj edə bilsinlər özləri, özlərini evdə və yaxud hər hansı bir yerə gedərkən. İzləyin. Bəli, qısa fasilədən dərhal sonra verilişimiz davam edir. Verilişimizin bu dəqiqəsində istəyirəm ki, xanımlara yararlı olan bizim hər zaman bilirsiniz, hər gün mətbəx sujetləri təqdim edirik. Həmin o sujetlərdən birini təqdim edək, hansı ki, gözəl, parlaq, hamar, qlazurun hazırlanması haqqında Gülər xanım öz mətbəxindən məlumat verəcək. Ona görə də gözünüz ekranlarda olsun. Salam əziz izləyicilərim, hər vaxtınız xeyir olsun. Bugünləri mətbəximdə qlazur resepti bölüşürəm. İstifadə etdiyim stakan ölçümüz 200 ml-dir. Biz qazana 1 stakandan
Az şeker tozu əlavə edirik. Üzərinə bir təpələmə yemək qaşığı kakao. Bu zövqə görə dəyişir. Kim istərsə tünd olması üçün 2 və ya 3 qaşıq da əlavə edə bilər. Bir yemək qaşığı un, bir yemək qaşığı nişasta əlavə edib qarışdırırıq ki, hamısı bir-birinə qarışsın. Sonra üzərinə əlavə edirik 2 stakan süd. Və yenidən qarışdırırıq, tam həll edirik, içində düyünlər qalmasın və qazı yandırırıq və əlimizi saxlamadan çırpıcı vasitəsilə qarışdıraraq bişiririk. Onu qeyd edim ki, dəqiq vaxt yoxdur. Biz özümüz bişirdikcə bunu hiss edəcəyik, qatılaşdığı zaman yemək artıq hazır olur və qarışdırırıq. Görürsünüz ki, artıq qatılaşır bizim glazurumuz. Və hazırdır, özü qaynadı tam. Əlavə edirik 50 qram kərəyağı və yenidən qarışdırırıq. Yağı artıq qatılaşdığı zaman əlavə olunur və qarışdırırıq yenidən. Üzərinə 50 qram da şokolad əlavə edib yenidən qarışdırırıq və artıq hazırdır bizim glazurumuz. Əziz xanımlar, istəsəniz, yəni şirniyyat hazırlamadığınız zamandırsa siz glazur hazırlaya bilərsiniz və onu soyuducuda saxlamaq mümkündür. Şirniyyatı hazırladığınız zaman onu 1-2 saat əvvəldən soyuducudan çıxardıb ev şəraitində saxlasaz, o yenidən öz vəziyyətini alır. Şirniyyatlarınızı bu gözəl reseptlə hazırladığım glazurla bəzəyin. Videonu izlədiyiniz üçün bir daha hər birinizə təşəkkür edirəm. Hələlik! Gülər xanım, biz də sizə təşəkkürümüzü bildiririk ki, glazurun hazırlanma reseptini, yəni xanımlarımıza təqdim elədiniz. Belə də ki, əgər hazırlamaq istəyirsinizsə, gülər.mətbəx. Yəni, başqa heç bir şey yoxdur. Gülər.mətbəx. İstər YouTube-dan, istərsə də Instagram səhifəsindən onun əl işlərini, yəni mətbəxdə gördüyü bu dadlı təamların reseplərini siz də öyrənə bilərsiniz. Təşəkkürümüzü bildiririk. Çox sağ olun. Və Aygülə xanım hələ ki davam edir. Xanımımıza çox sadə bir makyaj etdi. Özünüz də, tamaşaçılarımız da görürlər. Və fasilədən öncə mən sual etmişdim ki, Aygülə xanım, əgər bir xanımın evdə özünü makyaj etməsi üçün hansı məhsula ehtiyacı var deyə siz istəyərdim ki, bunları elə qısaca olaraq söyləyəsiz. Bəli, ən əsası odur ki, birinci növbədə bizdə nə olmalıdır çantamızda? Sumkamızda tuz olmalıdır, tuz çəkməliyik mütləq. Bir, mən də sayıram, sonra. Tuz olmalıdır, bir anlıq pudra olmalıdır, bəli, olmalıdır. Hətta bir də pomad olmalıdır. Bir də pomad. O pomada ilə bəzən də görürsüz özümüzə anlıq da çəkirik, rumyana çəkirik, bəli. Sonra bəs pudra filan heç bir şey olmamalıdır. Yəni olmalı dəsinə qalırlar. Yəni o ki baxdıq əlimizin altında heç nə yoxdur. Yəni biz bunlarla da makyaj edə bilərik. Əlbəttə olmalıdır. Bizim highlighter olmalıdır. Üzümüzə şıltı vermək üçün pudramız olmalıdır. Ən əsas olan kosmetikalardan, yəni dediyim kimi tujumuzdur, pomadamızdır. Bunlar öndə olmalıdır. Mütləq şəkildə. Bəli. Yəqin ki, xanımlarımız eşitdi. Yəni ki, makyaj etmək üçün sizə çox az bir məhsullar lazımdır ki, onlarla da üzünüzdə hər hansı bir işi görüb gözəl görünə bilərsiniz. Gözəl görünmək üçündür bu, yoxsa sadəcə yəni özümə əl gəzdirmişəm, baxımlığımı ön plana çıxartmış oluram? Bəli, özümüzə əl gəzdirmiş oluruq. Normalda indi xanımlarımız ev şəraitində də kiprik qoya bilmirlər çox vaxtı. Heç ehtiyac da olmur bəzən kipriklərə xanımlarımızda. Tuju bir neçə dəfə vurduqdan sonra özü daha gözəl görkəcəkdir. Hal-hazırda xanımızda heç bir kiprik filan da Heç bir şey yoxdur. Bəli, sadə makyajdan söhbət ediriksə, məsəl üçün ev şəraitində makyajdan da söhbət ediriksə, mənə də elə gəlir ki, heç kipriklərə ehtiyac yoxdur.
Gördüğünüz kimi hanımımızın üzündə heç bir, yəni abartı olan makyaj etmədim. Sadə düzdür, hal-hazırda tam tamamlanmıyordu. Yəni çalışdıq ki, hanımımızın əsas üzünün, üz quruluşunun öz gözəliyi önə çıxsın. Həqiqətən də dəyişim oldu hanımda. Çünki gəldiyi vaxt və indiki vaxt çox fərqlidir və gözəldir. Təşəkkür edirəm belə xanımlarımıza məsləhətlər verdiyiniz üçün. İndi mən buradan niyə izləyirəm? Siz xanımımızın bir gözünə tujdan istifadə edin və digər gözü də qalsın. Görək nə qədər fərq eləyir. Bunu bir tamaşaçılarımız da görsünlər. Bəs maraqlıdır Zümrüd xanım. Bugün özünüz özünüz makyaj edib gəlmişsiniz də çox güman ki. Bəli. Neçə saat öncədən oyanmışdınız səhər-səhər? Neçə saat makyaj elədiniz? Əgər makyaj etməyi də sevmirsinizsə, mənə elə gəlir ki, sizin üçün çox çətin olub. Güzgü qarşısında neçə dəqiqənizi keçirdiniz? 40 dəqiqə. 40 dəqiqə? Vaxt itkisi eləmədiniz ki bu arada? Elədim. Elədiniz. Bəs geyiminizə nə qədər vaxt sərf elədiniz? Geyimi seçmişdim artıq. Geyimi axşamdan hazırlamışdınız, amma səhər-səhər makyajınıza bir 40 dəqiqə. Mən ümumilikdə verilişə 40 dəqiqəyə hazırlaşıram. Həm geyimimi geyinirəm, həm makyajımı edirəm, həm saçlarım hazır olur. Təbii ki, burada bizim qrimyorlarımız çox sağ olsunlar. Adilə xanımdır, Sona xanımdır. Səhər-səhər bizi tamaşaçılarımızın qarşısına bax belə gözəl şəkildə çıxarırlar. Və söyləmək istəyərdim ki, Zümrüd xanım, siz saç maskalarından danışdıq, hansı ki siz söylədiniz ki, mən hazır maskalar daha çox alıram, istifadə edirəm. Tutaq ki, gedirəm mağazaya ki, mənim saçlarım üçün yararlı olan maska hansıdır, bunu mənə təqdim edirlər, mən də alıram, gətirirəm ev şəraitində, onları saçım üçün istifadə edirəm, saçımın gözəliyini hər zaman qoruyuram. Bəs özünüzə heç maraqlı olmayıb ki, ev şəraitində, məsəl üçün, pul verib almayım da, yəni pul itkisi olmasın. Özüm nələrsə edim, özüm-özümə qulluq edim. Açığı etməmişəm heç vaxt. Sadəcə hər zaman maskalardan istifadə etmişəm. Buyurun. Yəni, onu da danışmağa üstünlük edin qonağımız, yenə mən danışım. Deməli belə, bir də deyəndə ki, baxımlı olmaq lazımdır. Baxımlı olmaq deyən kimi, məsəl üçün, xanımlarda belə bir fikir ortaya çıxır ki, baxımlı olmaq üçün mənə pul lazımdır. Gerek pulum olsun ki, mən də baxımlılığımı qoruya bilim. Məsələn, elə qeymimə fikir verməliyəm, makyaja zamanla getməliyəm, saçlarımı həmişə getməliyəm salona və yaxud nə bilim, dırnaq qaynağıdır, kiprik qaynağıdır, yeni-yeni libaslar almalıyam. Bunların hamısı pul tələb edir deyə mən bir o qədər də baxımlı ola bilmirəm fikrini ortaya çıxardırlar da. Bəs sizin münasibətiniz nədir buna? Məncə o qədər də, necə deyim, yəni, ən azı az da olsa pul olmalıdır ki, özünə baxasın. Yəni, deyir, yoxdur da, amma baxımlı olmağı bacararam. Sadəcə pulum yoxdur, ona görə ola bilmirəm. Ev şəraitində də baxa bilərsiniz də o zaman. Ev şəraitində. Pulsuz ev şəraitində ancaq mənə elə gəlir ki, güzgüdə özünüzə baxa bilərsiniz. Başqa cürə baxımlı olmaq mümkün deyil, hə, Aygül xanım? Baxımlı olmaq, bəzənmək, düzənmək deyil. Əsas odur ki, o səliqəli olmalıdır. Geyimində, əllərinin səliqəli olmasında, saçlarının səliqəli durmasında. Gözləri necə dəyişdi xanımın? Səliqəli olmağında, yəni baxımlı ola bilər xanımlarımız. Bir də xanımızda bəyək deyil ki, 45 dəqiqə. Mən onu demək istəyərəm ki, xanımlarımıza, siz fikrində makyaj eləyirsinizsə, hansısa bir dəqiqəni fikrinizdə saxlayın. Ki, mən 15 dəqiqəyə makyaj eləyib bitirməliyəm işimi, qutarmalıyam. O zaman tam fikriniz, beyniniz formalaşacaq, həmin dəqiqə qədər də makyajınızı edib tutaracaqsınız. Doğru söylüyorsunuz. Xanımı istəyərdik göstərsin operatorlarımız, hansı ki, baxın, kipriyinin birində tuj var, digərində yoxdur. Görün, nə qədər fərq eləyir. Gözlər açıldı, gözlərin gözəliyi önə çıxdı, par-par parıldayır, maşallah olsun. Bu ildə 2021-ci ilində makyajında ən çox parıltılı makyajlar dəbdədir. Nə qədər, yəni, ışıltılı, parıltılı makyajlar öndə olacaqdır. Xanımımızın da üzünə indi highlighter vuracaq, parıltı az miqdarda da olsa önə çıxsın. Yəni, 2021 xanımların makyajında nələr dəbdədir, onu bir azdan sonra
bilirəm ki danışarıq, o haqda. Bəli, çox istəyirəm o haqda danışasız. Çünki sizə ehtiyacımız var. Sizə hər zaman xanımlar gözəllik mərkəzində, salonda olduğunuz zaman müraciət edirdi. Amma bugün bundan hər birimiz məhrum olmuşuq. Ona görə də Aygila xanımı dəvət etmişik ki, yəni ən azından işinin xırda o bizə deyilə biləsi sirlərindən danışsın ki, biz də evimizdə, bugünkü günlərdə, təəssüflər olsun ki, pandemiyaya görə mərkəzlər işləmədiyi üçün müraciət edə bilmirik. Ev şəraitində yəni özümüzə baxaq, gözəlliyimizi önə çıxardaq, bəli, özümüzü səliqəli vəziyyətə gətirək çıxardaq. Ona görə də sizin bizə köməyinizə ehtiyacımız var. Bəli, bir də xanımlar çalışmalıdır ki, üzdə tonlar eyni olmalıdır. Yəni tonlaşmaya fikir vermək lazımdır. O tonu necə seçsinlər axı bu xanımlar? Bu xanımlar öncə üz dərisinə, saçına, gözünün rənginə fikir verməlidirlər. Makyaj etmədən öncə, yəni hansı rəng yaraşacaq makyaj xanımımızın üz dərisinə uyğun olaraq. Biz bugün gördüyünüz kimi rəng olaraq bu rəngləri seçdiyimiz üçün normalda bu həmişə torpaq rəngi, qəhvəyi rənglər onlar dəbdə olan bir rənglərdir. Baxsınlar, əgər tendi, rumyanadı, pomadası uyğun olmalıdır. Bəli. O zaman üzü də daha gözəl görəcək makyaj. Nə iş qaldı xanımın üzərində? Sadəcə xanımımızın gözünün, o bir gözünün də turunu vuracaq, üzünü sprey vurub qutaracaq. Tamamlayacaq. Təşəkkürümü bildirirəm, çox sağ olun. Elə yekunlaşdırın işinizi ki, biz də birazdan sizinlə söhbətimizi daha da geniş şəkildə edə bilək. Başqa xanımlara yararlı məsləhətlərdən danışın. Bəli. Üzdə hansı ki ev şəraitində maskalar edə bilərlər, üzün gözəl, təravətli görünməsi üçün, saçlarımızın canlı olması üçün Aygüla xanım bizə kömək edəcək ki, yəni saçların canlı olması üçün nələr edə bilərik ev şəraitində, bu haqda istəyərdik danışsın. Hansı ki makyaj haqqında demək olar ki, məlumatlarını verdi. Və ümumiyyətlə, mümkündür də evdə saç maskalarından istifadə edib və yaxud üzə maskalar istifadə edib, yəni üzümüzü, saçımızı hər zaman qoruya bilmək, hə Aygüla xanım? Bəli, hal-hazırda bilirik ki, karantin devrində, ev şəraitində də biz depresiya düşürük, stresə qalırıq, yəni bu şərait yəni vaxtımızı özümüzə baxmaqla keçirə bilərik də, belə çıxır. Biz bu haqda danışacaq, amma keçid alırıq qısa fasiləyə. Bəli, verilişimiz davam edir. Hal-hazırda görürsünüz ki, Rüfanə xanımın üzündə də işlər yekunlaşdı. Aygüla xanım tamamladınız artıq hər şeyi. Bəli, sadə bir makyaj etdik xanımımızı. Vaxtımızda az olduğu səmələri istifadə etdirik. Bəli, bu da gördüyünüz kimi xanımıza sadə bir makyaj, heç bir abartı olmadan. Gözəl, buyurun, siz qiymətləndirin. Əladır. Mən çox bəyəndim. Çox sağ olun. İndi sizdən xahiş edəcəm. Tibbi maskanı üzünüzdən çıxardırsınız. Qoy tamaşaçılarımız da sizin gözəlliyinizi görsünlər. Keçirsiniz, əyləşirsiniz. Çünki birinci saatimizin sonuncu dəqiqələridir. Sizinlə bir qədər söhbət etmək istəyirik. Əlbəttə ki, Zümrüd xanımla söhbətimizi etdik. Elə oradan əyləşin, zəhmət olmasa. Aha. Zümrüd xanım, bəli, baxımlı bir xanımdır. Amma o xoşlayır ki, ona baxsınlar. Yəni, özü-özünü əziyyətə salmağı xoşlamır da. Belə çıxdı. Yəqin ki, bunu açıq desəm, heç də inciməz Zümrüd xanım. Necə ki, məsəl üçün deyir, makyaj lazım olanda gedirəm gözəllik salonuna, saçlarım üçün qulluq lazım olanda yenə gedirəm salona. Tutaq ki, dırnaqlarımdır, kifriyimdir, fərqi yoxdur, qoy mənim nazımı çəksinlər. Deyir Zümrüd xanım. Amma pandemiya dövrü olduğu üçün evdə çalışdığı qədər nələrsə etmək istəyir, çalışdığı qədər, zorla da, yəni gücləm, bəla ilə. Amma yenə də özünü qoruyur, formasını qoruyur, yenə istəyir gözəl görünsün, yenə istəyir diqqət cəlb eləsin. Bax belə, siz düşünürsünüz ki, baxımlı xanım necə xanımdır? Yəni, hansı xanımlara bu baxımlı xanımdır demək olar? Hal-hazırda gördüyümüz Zümrüd xanım makyajı çox sadədir. Yəni, heç bir abartı makyaj istifadə eləməyibdir. Biz qıraqdan da xanımımıza baxanda nə qədər səliqəli, baxımlı olduğu göz görükür, görə bilirik. Yəni, bunu hiss edirik ki, xanımımız özünə baxan bir xanımdır. Şərt deyil ki, biz evdən çıxırıq, tez düzdür, mən makyaj ustasıyam. Yəni, deyə bilərəm ki, yox, elə sırf makyaj edin, makyaj çəkməlisiniz, yox. Çalışmalıyıq biz dırnaqları, əllərimizə fikir verməliyik, saçlarımıza qulluq eləməliyik, geyimimizə, hətta hər zaman gülümsəyək, xanımlarımıza çünki gülümsəmək yaraşır.
Mən baxımlığı yəni bunda görürəm. Hı-hı. Ev şəraitində də baxımlı da qalmaq olar. Çünki indi hal-hazırda karantində hamı evin içindədir. Heç bir yerə çıxmırıq. Bu havasızlıq bizə yəni yaxşı fəsadlar da gətirə bilməz. Üzümüz quruyur, rəng üz dərisinin rəngi solur. Bəli. Ona görə də çalışmaq lazımdır ki, ən azından ev şəraitində də yəni bu karantin devrin müddəti olana qədər biz özümüzə baxmalıyıq. Biz mən bu gün xanımlarımız üçün ev şəraitində peeling necə hazırlanır deyəcəm və maska da elə deyin eşitsin xanımlarımızda. Öncədən onu demək istərdim ki, üz həmişə təmiz olmalıdır. Üz səliqəli olmalıdır. Ev şəraitində də peeling hazırlamaq üçün adi qarğıdalı unu götürəcəyik. Qarğıdalı unu. Bəli, qarğıdalı unu götürəcəyik və ağ gil apteklərdə satılır ağ gil. Az miqdarda da bunun içinə krem, istənilən əl kremi, yəni istənilən üz kremi qata bilərik və həmin bu peelingi qarışdırırıq. Biz götürüb bunu üzümüzə çəkirik peeling. Daha sonra bir neçə dəqiqə qaldıqdan sonra, bir dəqiqə ən azı qaldıqdan sonra həmin qarğıdalı unu götürüb üzümüzdə peeling edirik. Yəni o həmin bütün çirklər hamısı təmizlənir. Yəni gəlin biraz açıqlayaq. Peeling eləmək nə deməkdir? Peeling həftədə bir dəfə olmalıdır. Məsələn, mən belə deyə götürəndə bilmirəm də. Yəni bu üzə parlaqlıq gətirir ya təmizlik gətirir. Bəli, peeling o ölü hüceyrələri aradan qaldırır, üzü çirklənmiş üzləri təmizləyir. Aha, bəli. Qara nöqtələr də. Bəli, adi üzdəki o. Yəni xanımlar burunda özlərindəki problemi bilsinlər də. Yəni mən bu peeling eləməliyəm. Niyə? Səbəb nədir? Bəli, həm bunu makiyajdan öncə də eləmək olar. Üzdə çox parlaqlıq gətirir. Üz ışıltılı olur, daha qəşəng görkür. Xanımlarımız üzünü makiyaja gələndə daha da öndə görkür üzləri. Hətta o qara nöqtələr olur burunda xanımlarımızda indi. O həmin qara nöqtələri götürür, yəni ölmüş hüceyrələri aradan qaldırır, üzü təmizləyir. Peelingi etdik, daha sonra üz üçün maska, bir xörək qaşığı kakao götürəcəyik, bir xörək qaşığı qatıq və bir xörək qaşığı da bal götürəcəyik. Bu üç qarışımı edib, bildiyimiz kimi kakao üzə botoks təsir verir. Çox yəni yaxşıdır məsləhəti kakao maskası. Baldakı üzü təmizləyir. Yəni quru dərilər var. Həmin o bal özü bildirir ki, müalicəvi olan bir məhsuldur bal. Yəni üzdə həmişə də yəni insana necə təsir edirsə, üzdə də yəni problemləri, bəzi problemləri aradan qaldırır. Yəni üzdə çıxan o bəzi sızanaqlar onları sıxlaşdırır. Və bu maskanı peeling etdik, daha sonra maskamızı üzümüzə vururuq və maska da üzümüzdə qaldıqdan sonra üzümüzü ilıq su ilə yuyub üzümüzə nəmləndiricimizi çəkirik. Bəli. Aha, çox gözəl. Bəs saçlarımızın gözəl, parlaq, işıltılı olması üçün, canlı olması üçün. Bəli, çox vaxt mənə qızlar da yazır. Normalda mən həyatda belə buruqlu saçlar daha çox sevirəm. Ev şəraitində də xanımlarımız istəsə buruqlu da edə bilər. Yəni, ən əsas da baxımlı olması, ən əsas biz bundan söhbət edirik. Baxımlı olması üçün də yağlardan bəli istifadə eləməli, amma saç köklərinə yağ vurmamaq şərti ilə badam yağıdır, adi zeytun yağıdır, daha sonra kakos yağıdır saçlarımıza çox gözəl parlaqlıq gətirəcəkdir. Ev şəraitində də acı bibər maskası və 75%-li spirt və bu həmin spirtin içinə pul bibər də qata bilərik. Özləri evdə, əgər evdə əl altında varsa, acı bibəri də götürüb həmin bu spirtin içinə qatırıq, 10 gün qaranlıq yerdə qalmalıdır. Və daha sonra bu həmin bu saç üçün saç dibindəki ölü hüceyrələri, yəni kökün saçın dibindəki ölü hüceyrələri, yəni məhv edir. Çox yaxşı təsirli olan bir maskadır. Bəli, bunu xanımlarımız həftədə bir dəfə saçlarını yumadan saç diblərinə olmaq şərti ilə vura bilərlər. Yəni çox təsirli olan bir maskadır. Təşəkkür edirəm belə geniş məlumatlarınız üçün. Aygülə xanım, bəli, çox sağ olun. İndi sual etmək istəyərdim ki, pandemiya dövründə sizə də çox çətinliklər yarandı. Hansı ki, bir çox sahələrə mənfi təsirini göstərdi koronavirusun həyatımıza gəlməsi. Bəs siz indi nə işlə məşğulsunuz?
Bəli, hal-hazırda. Pandemiya dövrünü necə keçirirsiniz, necə yaşayırsınız? Bəli, hal-hazırda evdəyik, düzdür, heç yerə çıxmırıq. Amma mən boş vaxtımda idman etməyi də yəni, xoşluyuram. Yəni, boş vaxtım idman etmək də ki, özümüz üçün sağlamlığımızdır. Saçlarıma yenə də qulluq edirəm, hal-hazırda heç bugün gəlmədən. Yəni, əvvəlcə xanımlara qulluq eləyirdiniz. Bəli, indi özünüzə vaxt ayırmışsınız, özünüzə qulluq eləyirsiniz, çox gözəl. Bəli, yəni ki, ev şəraitində də xanımlarımız öz əllərini adi, çox gözəl, iyili, qoxulu sabunlarımız var. Onları rəndəliyib bir suyun içinə tökə bilərlər. O əllərini həmin suyun içinə qoyub, çox yumuşalar, əlləri çox gözəl olar, baxımlı olar. Hətta bu saç yağları saçımıza vururuqsa, onlar əldə də qala bilər. Çünki əllər də nəmlənir, yəni ehtiyacı olan nəmliyi götürür. Ən çox istifadə etdiyimiz bəli, əllərimizdir. Bəli, əllər ona görə də əllərə də hər zaman qulluq eləmək lazımdır. Düzdür, Zümrüd xanım da deyir ki, mən evdə makyaj etmirəm. Normalda biz makyaj etməsək də qıraqdakı ətrafımızdakı insanlara yəni pozitivlik verə bilmərik. Gərək biz ən azından biz özümüz özümüzə baxaq, yəni az miqdarda yüngül bir özümüzə çəki düzən etsək. Bəli, ətrafımızdakı insanlar da bizə baxıb əhval ruhiyyələri olar. Necə ki, insan özünün əhval ruhiyyəsi olmayanda başlayır öz-özünü biraz bəzəməyə, bəli, nələrsə etməyə, yeni giyimlərindən giyinməyə, özünün əhval ruhiyyəsini düzəltməyə. Belə şeylər olur. Olur da, bəli. Bu onda belə çıxır ki, hər kəsin həyatında var. Hansı ki, eyni zamanda həm özünü düzəldirsən, əhval ruhiyyəni yüksəldirsən, qarşı tərəfə də xoş aura ötürürsəm. Bu da lazımdır. Və Aygül xanım, bəli, yəqin ki, işinizdə də yadırqamyasız deyə, əliniz hər zaman işinizə yatımlı olsun deyə nələrsə edirsiniz də? Bəli, mən normalda mən xoşlayıram makyaj etməyə. Özümdə də hətta saat neçə olsa da bəzən xoşlayıram ki, hansısa fikrimə nəsə gəlibdir ki, o makyajı etməliyəm, ona baxım, öz üzərimdə sınayıram bəzən çox vaxt. Yəni, mənə xoş gəlir. Üzr istəyirəm sözümü. Bəli, istəyirəm. Bilirsiniz, mən niyə gündəlik makyaj etmirəm? Çünki o qədər hər dəfə makyaj üzüm olunub ki, yəni belə deyim də, deyirəm, biraz dərinizdə narahatçılıqlar yarandı. Bəli, məsələn, biraz yarandı. Bəli, ola bilər, xanım. Ona görə o zaman da qulluğa ehtiyac var. Bəli, ondan sonra başladım da ev şəraitində qulluq etməyə. Ona görə etmirəm çox. Leylişin sonuncu dəqiqələrində axır ki Zümrüd xanım danışmaq qərarına gəldi. Bəli, buyurun. Mənim Instagram səhifəmə stilist vizajist Aygülla əlaqə saxlamaq üçün 050 456 44 12 nömrəsi ilə mənimlə əlaqə saxlaya bilərlər. Bəli, ola bilər xanımımız deyir ki, mənim üzüm sakitçiliyə ehtiyacı var. Ola bilər, biz hər zaman deyə bilmərik ki, üzümüz elə sakitçiliklə oturaq-duraq. Yəni, üzümüzə baxmalıyıq. Aygül xanım, bəli, sizin şəhərimizdə olan digər vizajistlərdən, stilistlərdən fərqiniz, mən özüm baxanda deyə bilərdim ki, əcəb özünüzə özgüvəniniz var. Bəs siz düşünürsünüz ki, fərqiniz nədir? Qısaca bir cavab verin, xahiş edirəm. Çünki mən işimi çox sevirəm. Yəni, işimi nəyəsə görə yox, özüm bu, deyir, anadan doğulandan necə gəlirsəm bu həyata. Yəni, mən bu işi, mən bununla yaranmışam, yəni, bu sənətlə yaranmışam. Özüm Azərbaycan dili ədəbiyyat müəlliməliyi bitirmişəm, Gəncə Dövlət Universitetini bitirmişəm. Amma bu işi sevdiyim üçün bu dəqiqədə bu işimdəyəm. Bəli. Başqa son olaraq tamaşaçılarımıza demək istədiyiniz nə isə var? Buradan bütün xanımlarımıza onu demək istəyirəm ki, evdə də narahat olmayın, ruhdan düşməyin, özünüzə baxın, özünüzə fikir verin. Çünki xanımlarımız gözəldirlər. Hər zaman onlara maşallah gülümsüyürsünüz, sizə bu gülümsəmək yaraşır, bütün xanımlarımıza yaraşır. Allah bütün xalqımızı qorusun. Amin inşallah. Zümrüd xanım, siz son olaraq xanımlarımıza nə isə demək istəyirsiniz? Mən isə təşəkkür edirəm dəvətiniz üçün və Aygül xanım dediyi kimi hər zaman gülümsüyün və inşallah hər şey yaxşı olur. Bəli, yəni bir sözlə deyirlər ki, dünyanı gözəlliyi xilas edəcək. Gözəl sözünü də istifadə edən kimi birinci ağlına xanımlar gəlir. Belə çıxır ki, dünyanı xanımlar xilas edəcək. Ona görə də hər zaman özünüzü qoruyun, özünüzə diqqət edin, baxımlı olun. Hər bir xanım gözəldir, sadəcə olur ki, bəzi insanlar var. Həyatdır, nə bilim, çirkin özlərinə vaxt ayıra bilmirlər, amma çalışdığınız qədər özünüzə vaxt ayırın, özünüzü sevin. Güzgü qarşısında günün 2 saatini ən azından keçirin. Təşəkkürümü bildirirəm, çox sağ olun. Rüfanə
xanım, siz de çok güzelsiniz, maşallah olsun. Teşekkür ederim dəvətimizi kabul edib geldiğiniz için. Biz indi keçid alırıq fasiliyə. Fasilədən dərhal sonra verilişimizin ikinci saatinin növbəti qonaqları var. Onları studiyamızda görəcəksiniz. Hələlik. Bəli, artıq biz bu sabah verilişinin ikinci saatindayıq. Yeni ekran karşısında eləşən tamaşaçılarımız varsa, sabahınız xeyir olsun, gününüz aydın olsun. Bu məqamda yenə mən öz geyimimə görə təşəkkürümü bildirmək istəyirəm Mum Butikə. Mum Butik belə gözəl, dəbli libasları mənə təqdim etdiyi üçün. Çünki mən hər zaman çalışıram ki, ekran karşısında eləşən tamaşaçılarımın qarşısına bax belə gözəl şəkildə çıxım. Buna görə də mənə kömək edir Mum Butik. Mum Butikdən onlayn sifarişlərinizi edə bilərsiniz. Instagram səhifələri də elə Mum Butik olaraq gedir. Səhifədə məni də görəcəksiniz, libasları da görəcəksiniz. Yəni istədiyiniz libası onlayn şəkildə sifariş edə bilərsiniz. Eyni zamanda mağaza çalışmasa belə ünvanı söyləmək istəyirəm. Ünvan Heydər Əliyev Prospekti 110 ünvanı Universamın qarşısı. Yəqin ki, bu libasımı da siz çox bəyəndiniz. Təşəkkür edirəm Mum Butik, çox sağ olun. İndi isə mən verilişimin ikinci saatının qonaqlarını səbirsizliklə studiyamıza dəvət etmək istəyirəm. Başlayaq. Birinci növbədə mən bura dəvət edəcəm David Yolçuyevi. Hansı ki o aşbazdır, Perla Kulinariyanın aşbazıdır. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Perla. David bəy, buyurun, zəhmət olmasa əyləşin ürəyiniz istəyən yerdən. Hara sizə rahatdır. Bax belə, artıq qonağımızın biri studiyamızdadır. Digər qonaqlarımızı dəvət edəcəm. İndi dəvət edəcəyim xanım qonağımızdır. Onu siz bizim efirlərimizdə çox görmüsünüz. Çox gözəldir, çox baxımlı xanımdır. Gərək birinci saatımızda da biraz onunla söhbət edərdik, amma eyb olmaz. Çünki bugün biz ikinci saatımızın mövzusu ilə bağlı həmin xanımla söhbətimizi edəcəyik. Bilirsiniz bura kim gəlir? Bura gəlir Sərəncam xanım Ələkbərova. Bacarıqlı xanım, istedadlı xanım, baxımlı xanım, saymaqla yəni bitməz. Sərəncam xanım sizi görmək istəyirik, buyurun, o gözəlliyinizi görmək istəyirik. Ay maşallah olsun, gəlin, gəlin zəhmət olmasa. Siz bugün burada əyləşəcəksiniz, özünüzün sözünüz olmasın. Həmişə gələndə çantalarınızla gəlmişsiniz, aksesuarlarla gəlmişsiniz, amma bugün özünüz öz gözəlliyinizlə bərabər gəlmişsiniz. Əyləşin zəhmət olmasa. Və növbəti qonağım mənim üçün çox dəyərli bir insandır. Onun xətrini çox istəyirəm. İllərdir ki, tanıyıram. Çox bacarıqlı, istedadlı, qabiliyyətli bir insandır. Çoxdan da özünü görmürdüm. Qismət oldu. Bugün studiyamızda qonaq qismində görəcəm. Ona görə dəvət etmək istəyirəm. Sizin kimi mən də həmin insanı yaxından görmək istəyirəm. Bura dəvət edirəm Muradı. Murad Alicavan, hansı ki Mahito restoranın menedjeridir. Murad. Ay maşallah, xoş gəlmişsən, əyləş zəhmət olmasan. Bax belə artıq qonaqlarımız studiyamızdadır. Əgər sujetimiz varsa da gəlin sujetimizi təqdim edək. Sujetdən dərhal sonra qonaqlarımızla söhbətimizə başlayaq. Dünyanın hər yerində evdə yemək pişirmək və masa tərtibatı qadınların öhdəsindədir. Ofisiant işləyən və yüksək səviyyədə masa təşkil etməyə bacaran kişilər də evdə bu işlə məşğul olmağı sevmirlər. Gündəlik problemlərin və qayğıların içində olan qadınların evdə süfrənin estetik bəzədilməsinə önəm vermələri də bir faktdır. Etiraf edək ki, əksər hallarda ailə üzvlərimiz bəzəkli masanı ancaq qonaq gələndən gələnə görürlər. Ən böyük yanlışlıq da elə budur. Bəs adi və yaxud bayram günlərində restoran sayağı masanı necə təşkil etmək olar? Əvvəlcədən qeyd edək ki, bütün hallarda istər sadə ailə nahar olsun, istər dostlarla görüş, istərsə də böyük ziyafətlərdə masa gözəl və rahat tərtib olunmalıdır. Bunun üçün ilk növbədə süfrə seçilməlidir. Bu işdə seçim daha çox yaxşı ütülənmiş ağ parça örtüyün üzərinə düşür. Salfetlərin kağızdan olması məsləhətdir. Onlar həm daha gigiyenik, həm də əlavə yuyulmaq problemi yaratmır. Üç bucaq, yarpaq, zərf şəklində bükülmüş salfetlər masaya xüsusi yaraşıq verir.
Hündür güldanlarda qoyulmuş təzə çiçəklər istənilən ortamda restoran havası yaratmaqla yanaşı masaya zərif görünüş verir. Ziyafət hazırlayan ev sahibi nə qədər qonaqpərvər olsa da, masada hər qonaq üçün yarım metr yer ayrılmalı olduğunu nəzərdən qaçırmamalıdır. Buna görə də çağıracağınız qonaqların siyasını masanın ölçüsünə uyğun tərtib etməyi unutmayın. Əks təqdirdə yerin darısqallığı təbii ki diskomfort və narazılıq yaradacaq. Şam və nahar üçün boşqaplar aşağıdakı qaydada düzülür. Böyük dayaz boşqap və onun üzərinə kiçik ölçülü və kiçik boşqaplar qoyulur. Qaşıq və çəngəli içi üzü yuxarı olmaq şərti ilə boşqabın sol tərəfinə, bıçaq isə sağ tərəfinə qoyulur. Bıçağın kəsəl hissəsi boşqaba tərəf olmalıdır. Heç bir ziyafəti içkisiz təsəvvür etmək olmaz. İçki butulkalarını, xüsusilə də qırmızı şərab şüşəsini kiçik boşqablara qoymağa çalışın. Bu, örtüyə ləkə düşməsinin qarşısını alacaq. İçkilərin sayından asılı olaraq seçilən badələr, füjerlər və bakallar boşqabların qarşısına qoyulur. Onları sağdan başlayaraq kiçikdən böyüyə düzmək lazımdır. Qazlı içkilər və mineral sular üçün hündür bakallar qoyulmalıdır. Qrafinə ev içkiləri və adi su tökülür. Bahalı içkilər öz şüşələrində effektli görünür. Masada şampandan başqa bütün şərab butulkalarının ağzı açıq olmalıdır. Şampanı istifadə zamanı ağzını açmaq lazımdır ki, qazı itməsin. Masada darısqalılıq yaratmamaq üçün yeməkləri süfrəyə uyğun ardıcıllıqla vermək lazımdır. İlk olaraq soyuq qalyanatılar verilir. Bundan sonra duru yeməklər və isti xörəklərə keçmək olar. Masanın tərtibatı hər şeydən əvvəl ev sahibinin şəxsi zövqündən və imkanından asılıdır. Tərtibat zamanı qaydalara riayət etməsəniz belə rahatlığa, uyğunluğa və gözəl görünüşünə diqqət yetirin. Hər halda hər kəsin öz zövqü var. Təbii ki, masa tərtibatının da. Bəli, sujetimizi izlədiniz. Yəqin ki, tamaşaçılar da sujetdən başa düşdülər ki, biz bugün nə haqda danışacaq, yəni mövzumuz nədir? Süfrə mədəniyyətindən, süfrə tərtibatından, ümumiyyətlə yeməklərin hazırlanmasından, onun təqdimatından danışacaq. Yəni, evdə restoran abuhavası yarada bilərikmi? Restoran yeməklərini evdə hazırlaya bilərikmi? Ola bilər ki, kimin üçünsə həyatında xüsusi bir gündür, öz evində bir süfrə açmaq istəyir, kafelərə, restoranlara bugünkü gün pandemiya dövrü olduğuna görə müraciət edə bilmirik, gedə bilmirik, bizə qulluq edə bilmirlər. Ona görə biz özümüzə evdə qulluq eləmək istəyirik. Bunun üçün də siz qonaqları dəvət etmişik ki, söhbət edək və tamaşaçılarımız da məlumatlı olsunlar. Mən ilk növbədə David bəylə başlamaq istəyirəm. Çünki hansı ki Perla açılıb, yeni bir məkandır və burada xidmətlər nədən ibarətdir, sizin orada işiniz nədir, bu haqda bir danışın, həm tamaşaçılar tanısın, həm biz sizin haqqınızda biraz məlumatlı olaq, sonra başlayaq söhbətimizə, buyurun. Perla Kulinariya təzə açılan məkandır, orada dünya mətbəxi, şirniyyatlar, tortlar, zakaz götürülür. İstəsəz evlərə də çatdırmaq olur, gəlib götürüb getmək də olur. Dünya mətbəxi deyərkən sırf şirniyyat yönündədir, yoxsa digər yeməklər də var? İstiməklər də var, salatlar da var, milli mətbəx də var. Kim istəsə, indi bayram ərəfəsidir, evlərinə zakaz eləyə bilərlər, hər cürə yemək. Aha, sifarişlər ola bilər. Qastronomiyaya aid hər yemək var. Aha, çox gözəl. Bəs siz hansı bölmədəsiz, belə deyim, sizin işiniz nədən ibarətdir? İstiməklərin şef aşbazıyam. Ay, maşallah olsun. Əlinizdən yeməklər dadlı mı çıxır deyirlər? Yəqin ki. İnşallah bir gün qismət olar. Bəli. Biz də sizin əlinizin dadından xəbərdar olarıq. Xoş gəlmişsiniz. Biz sizinlə davam edəcəyik. Sərəncam xanım, necəsiz? Çox sağ olun. Xoş gəlmişsiniz. Çox sağ olun. Mən də yaxşıyam. Sizi həqiqətən hər birinizi gördüm. Mənim üçün də çox xoş oldum. Siz ikiniz, yəni Murad bəy, Sərəncam xanım tanış simalardır. Dəfələrlə gördüyümüz Murad mənim dostumdur, belə deyəcəm. Çox istəyirəm Murad səni, Allah var eləsin. İşində, fəaliyyətində uğurlar. Sizinlə də indi yeni tanış olduq. İnşallah bizim tanışlığımız da uzun müddətli olar. Sərəncam xanım, sizi hər zaman dəvət edəndə əl işlərinizlə, hansı ki gözəl, baxın, belə indi də deyəsən öz əl işinizlə gəlmişsiniz. O əl işlərinizi də öz üzərinizdə bugün təqdimat edirsiniz. Amma bugün mətbəxtdən danışacaq. Biz sizin Instagram səhifənizi izləyirik. Hansı ki orada şirniyyatlar hazırlayırsınız, dadlı yeməklər hazırlayırsınız və o yeməkləri elə təqdimat edirsiniz ki,
Adamın üzü kəsmir. Az qalıram deyəm, ay Sərəncam xanım, qurban olum sənə. Baxırıq, baxırıq, bir gündə gəlib onları oturub yemək istəyirik. Nə vaxt istəyirsiniz gəlin, qapım açıqdır. Əlbəttə ki. Siz çox bacarıqlı xanımsınız, istedadlı xanımsınız. Həqiqətən biz sizə heyranıq, mən belə deyəcəm. Bir də ki, hazırladığınız yeməklərdən istəyirik danışasız, şirniyyatlardan danışasız. Yəni, ev şəraitində restoran abuhavası yaratmaq olarmı? Əlbəttə onları, insan istəsə nəinki ev şəraitində, çöldə belə, dəniz qırağında, çay kürün qırağında, hacı kəndimizdə, səfalı yerlərin harasında olsa, orada da restoran şəraiti düzəltmək olar. Bildiyimiz kimi, indi pandemiya devridir, evdən çıxmaq SMS-lərlə olur, daima evdə yemək, hər dəfə eyni yeməyi yiyəndə də, eyni cür abuhavada adam sıxılır. 3 saatlik SMS yazıb, evdən götürüb, gedib dediyimiz kimi, istədiyimiz yerdə restoran yarada bilərik. Yəni, icazə verilən hər hansı bir məkanda bunu etmək olar. Əslində, biz sizin səhifənizdə də bunu görmüşük ki, əvvəllər pandemiyadan öncə siz maşallah olsun dağlarda, bağlarda, yamaçlarda, nə bilim, belə gözəl şəkildə süfrə hazırlayıb həmişə nuş eləmişsiniz. Amma bugünkü gündə icazə biz alsaq da mütləq şəkildə zərurət nəyədirsə, onun üçün icazəni alırıq. Gedib restoran havası hər hansı bir məkanda yaratmaq da çox çətindir. Çünki buna mən bilən icazə yoxdur. İnşallah koronavirus həyatımız çıxar və öncəki həyatımıza geri dönərik. Siz deyən kimi həyatımızda davam etdirərik. Murad bəy, xoş gəlmişsiniz. Necəsiniz? Çox sağ olun, çox şad oldum. Mənim üçün çox fəxirdir, sevindirici bir haldır ki, sizin bir işinizdə qonağam. Əlbəttə ki, bizə yəni, də çox xoşdur. Həqiqətən deyim, insanlar həyatda unudulmur heç vaxt, yaddan çıxmır. Əlbəttə ki, bu çox yaxın olub, dost olduğu insan olanda. Bəli. Bunun yeri daha başqa olur. Dəvətiniz üçün çox sağ olun, təşəkkür edirəm. Əlbəttə ki, xoşdur. Biz sizinlə davam edəcəyik. İndi bizim bir qısa fasiləmiz olacaq. Hansı ki, o fasilədən sonra biz tamaşaçılarımıza süfrə mədəniyyətindən, belə deyək, süfrə tərtibatından evdə restoranı evə gətirə bilərikmi? Restoranda hazırlanan yeməkləri ev şəraitində hazırlaya bilərikmi? Bu haqda geniş-geniş danışacaq, amma hal-hazırda keçid alırıq fasiləyə. Verilişimiz davam edir. İstəyərdim ki, David bəy danışsın. İdeal süfrə tərtibatının qızıl qaydaları hansılardır? Yəni, evimizdə ideal bir süfrə hazırlamaq istəyirik. Hansı ki, orada qızıl qaydalar var, onları etməli. Yoxsa siz sadəcə yeməkləri hazırlayırsınız, o tərtibata fikir vermirsiniz? Sözüncə, mən stolun üstündəki boşqabın quruluşu nətər olur, onları dəqiq bilmirəm. Aha, mənə elə gəlir ki, bu haqda onda Murad danışa bilər. Çünki o çalışdığı restoranda xüsusilə bu işlərlə məşğul olur. İstər yeməklərin dadlı olub-olmaması, eyni zamanda süfrənin qurulması, təqdimat, bütün bunların hamısı haqqında Murad danışa bilər. O zaman, Murad, səndən eşidək. İlk öncə bir yemək hazırlanırsa, onun dadlı olub-olmamağı müştəri üçün elə də önəm daşımır. Əsas məsələ odur ki, Bəzi hallarda da əsas təqdimatdan çox şey asılıdır. Elə bir yemək aşpaz hazırlaya bilər ki, ofisiant və yaxud da ki, xidmətçi onu elə bir formada təqdim eləyə bilər ki, müştəriyə bu dadsız bir yemək kimi gələ bilər. Ancaq elə bir yemək var ki, elə şirin dillə, elə düzgün formada, düzgün qaydalarla müştəriyə təqdim eləyə bilər ki, valla müştəri utandığına yeməyin dadsız olmağını, yəni ki, xidmətçidən, xidmətçiyə deməyə də utanar ki, bunlar mənə bu qədər isti münasibət bəsləyiblər ki, yeməkdə hansısa bir nüanslar var ki, mən onları desəm, bir balaca kimisə qəlbinə dəymiş ola bilər. Məsələn, yadındadırsa, əgər mənə göbələk supu içizdirmişdin, özü də ac bir vaxtımda elə gözəl təqdimat eləmişdi ki, mən ilk dəfə göbələk supu içirdim və çox maraqlı bir dadı var idi, amma o dad damaq məsələsi var da, yad olduğum üçün həmin dada. Biraz mənə qəribə gəldi ki, bu bəhbəhlə belə təqdimat edirlər. Bunda nə qeyri-adi bir şey var ki? Yəni, demək istədiyim odur ki, təqdimatdan çox şey asıldı, özündə söylədiyin kimi. Bəli, təqdimatdan, tərtibatdan çox şey asılıdır. Yəni, bəyax sualı bu formada siz verdiniz ki,
evdə restoran ab havasını necə yarada bilərik? Necə yəni hal-hazırda mən də bir ailə başçısıyam. Mən də bir ailəni idarə edirəm. Necə deyirlər? Baxmayaraq ki mən restoran sahəsində işləyirəm, amma heç vaxt bunu evdə, yəni ki, nə mətbəxə keçməmişəm. Həqiqətən. Keçməmişəm mətbəxə. Mən də deyirəm, şanslıdır sənin xanımın ki, evdə bu işlərə ən azından kömək edirsən. Xüsusi günlərdə özün nələrsə edirsən. Yox, süfrə tərtibatında əlbəttə ki, böyük rolum var. Böyük rolum var. Amma birbaşa mətbəxə keçidim yoxdur. Ancaq nələrsə deyə bilərəm ki, bunu püf nöqtələri nədir? Gəl elə o püf nöqtələrdən danışaq. Hansı ki, masanı qurduq, süfrəni sərdik. Və başlayaq birinci nədən? Əlbəttə ki, süfrəni sərdikdən sonra ilk öncə masaya tabaqlar gəlməlidir, yəni ki, boş qaflar gəlməlidir. Hansılar ki, bunda qida qəbul olunacaqdır. Ondan sonra çəngəl, bıçaq, əgər menümüzda bugünkü gündə süfrəmizə veriləcək duru yeməyimiz varsa, əlbəttə ki, qaşıq qoyulur. Ondan sonra desert gələcəksə desert qaşığı, desert boş qabı əlavə olunmalıdır. Əlbəttə ki, bakalı da yaddan çıxartmadıq. İçəcəyin növünə uyğun olaraq bakallar masada öz yerini alır. Ondan sonra demək olar ki, birinci süfrəyə yüngül qəlyanaltılar gəlir. Yəni ki, soyuq qəlyanaltılar, onun ardından isti qəlyanaltılar. Daha sonra isə isti yeməklər gəlir. Ən sonda isə desert. Yəni ki, bu bizim mentalitetdə bilədik ki, ən sonda isə desert gəlir. Bəs süfrənin gözəl görünməsi üçün, indi mən də boş qabları düzürəm, çəngəldir, bıçaqdır, qaşıqdır, hamısını. Amma yenə də süfrənin istəyirəm ki, bir ecazkarlığı olsun da, hansı ki, belə baxanda qəlb oxşasın. Orada bəlkə yemək çeşidi az ola bilər, amma süfrəyə baxıb doyasan. O nöqtələr hansılardır? Bu haqda deyə bilərsən. Yeməklərin dizaynları ola bilər. Yeməklərin dizaynı. Onu da siz yedirsiniz. Bəli. Yeməklərə dizayn mən süfrə bəzəyində ən çox fikir verirəm aksesuarlara. Yəni ki, süfrə əgər qurulubsa da, yəni xanım da bunu təsdiqləyər ki, mən istədim deyəm ama. Bəli, bəli, aksesuarlara. Yəni ki, bunu növbədə şama mən əlbəttə ki, gözəl mirvari, muncuqlarla bəzədilmiş şam olsun. Bəli, bəli. Gözəl şamlar olsun. Sonda şamdan sonra, məsələn, çəngəl bıçaqları takılmaq üçün salfetkalara belə üzüklər olur, belə qəşəng qaşdı gözəl formada. Aksesuar ümumiyyətcə göz oxşayan bir şey olmadı. Mən yeməyi dadından da qabaq yeməyin servisini çox bəyənirəm. Necə o stola verilir, necə formada. Hətta mən evdə badımcan dolmasını kimsə yiyəndə, onu ki, belə əzif yiyəndə əsəbləşirəm. Deyirəm, onu niyə belə qarışdırıb yiyirsən? Hər tərəfindən, bir tərəfdən başda, az-az, məsələn, üzr istəyirəm, mən qatıq sarımsağı da spirişlə, güllərlə salıram ki, biraz belə zövq oxşasın, gözəl olsun. Yəni, aksesuarı bağışlayın, danışınıza mı? Yox, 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 əlbəttə ki, bu ilə daha xoşdur ki, bir-birinizə... Yaxşı bilirsiniz, buyurun. Aksesuarlardan istifadə eləmək mən çox xoşlayıram. Mənə ev şəraitində. Süfrə üzərində məsələn gül olsun. Əlbəttə ki, gül. Əgər qonağımız da xanımdırsa da, yəni gələcək bir insan xanımdırsa da, xanımlar çoxluq təşkil edirsə, əlbəttə ki, gül o süfrənin demək olar ki, xanımlardan sonra ikinci gözəlliyidir. Birinci xanımlardır, ondan sonra ikinci gözəlliyi güllərdir. Şamlar öz yerində, əgər gecə yeməyidirsə də, yəni ki, axşam şam yeməyidirsə də, onda şamlar xüsusi gözəllik verməlidir, rənglərə fikir vermək lazımdır. Süfrə qurularkən ilk öncə yaradıcı hissi oyatmaq lazımdır insan özündə. Ən çox süfrənin bəzədilməsində xanımlar böyük qabiliyyət göstərirlər. Ona görə ki, xanımlar incədirlər, onların yaradıcı dünyası daha genişdir. Demək olar, bir balaca da... Elə danışırsam, Murad, özüm haqda fikirləşirəm ki, heç mənim süfrə hazırlamaq kimi bir qabiliyyətim yoxdur. Hər xanım incə olsa belə süfrə hazırlamaq qabiliyyəti yoxdur axı mənim kimi. Yox, yox, valla sizdə də, yəni ki, hər bir xanımda istəsə onu yaratmaq qabiliyyəti var. İlk öncə istəmək lazımdır. Yəni, mən də süfrə hazırlanarkən istər ad günlərində, istər şad günlərdə, istərsə də normal kimsə qonaq çağırıqsa, bu günləri bizim qonağımız var, süfrə tərtibatında istədiyimiz gözəlliyi yarada bilərik. İlk öncə rəng seçimlərindən, rəng seçimlərini düzgün seçmək lazımdır. Yəni ki, restoranlara adətən ağ boşqablardan istifadə olunur. Amma evdə bunlar dəyişik şəkillərdə ola bilər. Xanımlar xoşlayırlar, biraz bahalı boşqablar.
Yəni restorandakı boşqaflar da bahalıdır. Yəni ki ev şəraitindəki boşqaflarla eyni qiymətdir. Burası fərq nədədir? Restorana biraz sadəliyə. Yəni ki bir balaca bir rəngdən istifadə etməyə üstünlük verirlər. Bu da bir balaca göz oxşuyur. Amma ev şəraitində necədir? Xanımlar hər kəsin bir zövqü var. Zövqlərlə rənglər heç vaxt mübahisə olunmur. Hər xanımın öz zövqü var. Yəni güllü, çiçəkli, yəni belə boşqaflardan istifadə edirlər. Və yaxud da ki eyni rəngdə olan hər hansı bir boşqablardan istifadə edirlər. Bir də mənim belə bir fikir yadıma düşür ki, qırmızı boşqabda yemək yemək insana aqressiya gətirir. Əlbəttə ki. Yəqin ki bu haqda eşitmisiniz. Bunun nə aidiyyatı var ki? Bəli. Buyurun da. Yeməklərdə də xanım vurğuladı. Dedi, badımcan dolmasını əzəndə adam əsəbləşir. Yeməyin yemək qaydalarında da adamların xarakterini hiss eləmək olur. Məsəl üçün, biri qarışdırır yeyir, biri tək-tək yeyir. O insan stilistika deyilən bir şey var. Bəs belə o çörəklə belə batırıb yemək yeyənin xarakteri nədir görəsən? O indi belə deyil. O demək ki, həmin adam bir anda 4-5 işi bərabər görə bilər. Amma tək-tək yeyənlər, o deməkdir ki, bir işi qutarır, ondan sonra o bir işə başlayır. Yəni, insan xarakterində daha üzə çıxardır yemək-yemək tərzi. David bəy, elə sizinlə davam edək, hansı ki deyirsiniz ki, Perlada bütün dünya mətbəxindən hər növ yemək var, belə deyək. Daha çox bəs bizim xalqımızın, hansı ki bu Gəncədə fəaliyyət göstərirsiniz, insanların sizə müraciətində istədikləri yeməklər hansılardır? Çox güman ki, milli yeməklərimiz daha çox olar. Milli yeməklər də var. Avropa yeməkləri də var. Məsələn, hansılardır? Ən çox tələbat hansılardır? Salatlara ən çox tələbat olur. Milli yeməklərdən demək olar hər şey. Badımcan dolması, yarpaq dolması, aşqara ilə dovalar var. Yarpaq dolması aşqara ilə? Yox, aşqara ilə. Hə, aşqara ilə. Üzr istəyirəm. Hə, yarpaq dolması. Elə bildim, bu da yeni növ yeməkdir. İndi sizin üçün ən rahat olan nədir? Siz zakaz edirsiniz Perla Kulinariyadan. Mən orada dizayn verirəm bütün yeməklərə. Sizə qalır bir dənə stolun boşqabları, boşqabları qurmaq. Bu da bayram. Bəs məsəl üçün mən o süfrəmin qəşək dolu görsənməsi üçün, dadlı təamların olması üçün sizdən sifariş edirəmsə, neçə növ yemək sifariş etməliyəm? Orada soyuq qəlyanaltılar da var, isti qəlyanaltılar da var, isti yeməklər də var. Desertlər də var, şirniyyatlar. Yəni belə başa düşülür ki, norması yoxdur da, tutaq ki, 3 salat olsun, 2 isti yemək olsun, 1 nə bilim. Qamar xanım, normal bir süfrəni bəzəyib. Yox, orada üzr istəyirəm, yəni ki, müdaxilə edirəm. Orada fərqi yoxdur. Əgər qonaq sayına uyğun olaraq, siz sifarişinizi, yəni ki, porsiya deyək də, yəni ki, porsiya uyğun sifariş verə bilərsiniz. Siz ilk öncə zəng eləyəndə, İstər hansı bir restoran və yaxud da ki, kafe olsun, orada onlayn sifarişlərinizi, yəni bugün mənim 10 nəfər qonağım var. 10 nəfər üçün nə təqdim eləyə bilərsiniz deyə sual verirlər. Bizə təklif eləyə bilərsiniz. Mənim masamın daha gözəl görsənməsi üçün və demək olar ki, zövqləri oxşaması üçün nələri təklif eləyə bilərsiniz? İlk öncə biz soruşuruq, qonaqlarınız neçə nəfərdir? Deyirsiniz ki, 10 nəfər qonağımız var, xanımdır, bəydir, bunlara uyğun olaraq uşaqlar neçə nəfərdir. Buna uyğun olaraq biz sizə menü tərtib eləyib təqdim eləyirik. Xanım, yəni sizin menuda 2 cür salatdır. Xanımlar, tutaq ki, bizim gəncə xanımları daha çox xoşlayır. Yəni, demək olar ki, gün ərzində 700-800 pandemiyadan əvvəlki dövrdə müştərilə işləyirdimsə, xanımlarla işləyirdimsə, xanımlar daha çox xoşlayırlar Sezar salatı. Xanımlar daha çox xoşlayırlar paytaxt salatı, mimoza salatı, kişilər xoşlayır paytaxt salatı. Bilmirəm, bu nədən irəli gəlir? Nədən? Kişi müştə... Onu hələ də mən müəyyən elə bilməm ki... Bəli, həqiqətən də elədir. Ola bilsin ki, daimə ailədə, demək olar, ən özəl günlərimizdə paytaxt salatı hazırlandığı üçün bu rus salatıdır də, bu paytaxt salatı. Yəqin bəylər ona görə sifarişi paytaxt salatını istəyirlər ki, onu Rusiyada çox yeyiblər də, damaqda qalıb, hələ də istəyirlər. Həm də, Qəmər xanım, uşaqlıqdan nəyi dadıqlarsa da, psixoloji olaraq onlarda o daha üstünü təşkil edir.
Biz bunları təklif edirik. Yəni 2 porsiya paytaxt salatı verə bilərik, 3 porsiya Caesar salatı verə bilərik. Ondan sonra ana yeməklərə keçirik. Əgər istəyirlərsə də yüngül yeməklər istəsə kebablara keçə bilərik. Ən sonunda isə desertimizi təqdim edirik. Sonra nələrə keçə bilərik? Bu haqda biz danışacağıq, amma indi qısa fasilə zamanıdır. Bəli, verilişimiz davam edir. Sərəncam xanım, siz bilirəm ki, nə qədər restoranlara getsəz də, kafelərə getsəz də, gəlirsiniz, özünüz evdə hazırlayırsınız hər hansı bir süfrəni, deyirsiniz ki, mənim süfrəmin yerini heç bir restoran kafe verə bilməz. Bunu mən doğru fikirləşirəm, yoxsa yox? İstər yeməyinizin dadı olsun, istər süfrə dizaynı olsun, tərtibatı olsun, təqdimatı olsun, fərqi yoxdur. Fərqi yoxdur. Düzdür, mən də restoranlara gedirəm. Demirəm ki, məsələn, getmirəm, gedirəm. O restorana mən pis çıxmasın, yemək yemək üçün getmirəm. Çünki yeməkləri mən öz əlimdən çıxanda daha çox bəyənirəm. Yəni, bizim povrimizi toxunmasın bu. Heç kimin yeməyini mən bəyənmirəm. Harada yaxşı yemək varsa, o yeməyi çalışaram, onu qədər də olmasa, öz bacardığım kimi pişirirəm, o mənə daha çox əzzət edir, daha çox xoş gəlir. Bilmirəm, o mən nədən irəli gəlir ki, mən məsələn bu xarakterdəyəm, onu bilmirəm. Çox adam deyir ki, nə olub, onda çörək də alma. Hətta çörək də mən mağazadan almıram, özüm pişirirəm. Amma bəzi hallarda lazım biləndə alıram. İndi siz sual verdiniz ki, necə edirsiniz? Məsələn, insanın öz zövqü ilə başqasının zövqi heç vaxt üst-üstə düşə bilməz. Mən haradan bilim ki, misal üçün, Qəmər xanım damaq dadı necədir? Olu bizim, məsələn, nədən bayaqları yoldaş çox gözəl bir fikir söylədi. Yeməklə, rənglərlə zövqlərdə, yəni ruslar deyir, sovet yoxdur. Yəni ona söhbət yoxdur, söz yoxdur. Hər kəs fərqli-fərqli fikirləşə bilər. Nəyə görə? Biri deyir ki, mən aşı daha çox sevirəm. O biri deyir, mən heç aş yemirəm, heç bunu sevmirəm. Bu, o demək deyil ki, aş pisdir, yaxud yaxşı dadmır. Yox, hərənin bir fokusu var. Mən də məsələn, evdə özüm üçün restoran açıram həmişə. Demək olar, hər gün. Hər gün. Mən sevirəm. Sərəncan xanımın restoranı. Hətta İnstagram səhifəmdə bir də görürsünüz, ad qoyanda yazıram ki, evdə restorandır. Belə bir sözlə yazıram. Yəni, mən əsas süfrəyə, stolda nəyə fikir verirəm? Birinci növbədə ağ süfrə sevirəm. Süfrə ağ olmalıdır. Sonra o, əgər süfrə ağdırsa, orada bütün aksesuarlar ona yaraşır. Çox qarışıqlıq olmur. Məsələn, boş qabı da ağ sevirəm, bir də qara sevirəm. Mən qara boş qabı da çox sevirəm. İndi o dördkiş boş qablar çıxıb da, onlarda daha gözəl görsənir ağ süfrədə. Bir də bizim Türkiyənin kanallarında elə bir veriliş var. Həmişə o verilişə baxıram, o yarışmalarda. Gözəl belə aksesuarlar var. Çəngələ bıçağa taxılır, belə çox qəşəng olur. Sonra fikir verirəm ki, çəngəl hansı tərəfdə durmalıdır, bıçaq hansı tərəfdə durmalıdır, bakal hansı tərəfdə durmalıdır. Sizi inandırıram, mən evdə, məsələn, biz 2 nəfərik də evdə. Amma yenə də o stolda elə bilirəm ki, hamı mənə baxır. Qonaqlıqdır, hamı mənə baxır. Mən özümü elə hiss edirəm. Hətta yemək yiyəndə də elə bilirəm, kənardan mənə baxırlar. Deyirlər, nə olub, niyə bunu belə tez-tez yiyir, niyə bunu əzdi? O çox gözəl bir şeydir. Mən hər kəsə tövsiyə edərdim ki, həmişə diqqətli olsunlar. Nə olsun ki, evdədir? Evdə də ki, məni heç kim görmür. Elə belə yiyim, belə pişirim. O, yaxşı fikir deyil. Ona görə adam həmişə nümunə olmağı mən üstünlük bilirəm. Bir də bayaqları povrumuzda gözəl bir söz dedi, insanın yemək qaydasına baxasan. Hətta o vaxtlar mən qızıma deyirdim ki, sevgilinlə yeməyə gedəndə mütləq fikir ver, o necə yemək yiyir? Ona fikir ver gedən. Gəldi bir dəfə, dedi ki, mama, ya mən tez-tez yiyir. Dedim, o səbirsiz adamdır. Belə tez-tez çiğnir, tez-tez odur. Belə narahat adamdır. Mədəyə də ziyandı da. Yox, o adamın özündən asılı deyil. O xarakteri, yemək insanı düzləyir, xarakterini bildirir ki, o insan nə xarakterdir adamdır. Bəs onda da fikrinizi dəyişmədiniz? Yox, fikrimi dəyişmədim, indi səbirsizdir, səbirsizdir. Yəqin hansısa bir üstün xasiyyəti olub, deyib yola verərsən, narahat olma. Bəli, o səbirsizliklərdən də insanın elə
xeyir verəni var. Deyir, hər ziyan işdə bir xeyir var. Sərəncam xan, maraqlıdır. Sizin bu bacarığınız, qabiliyyətiniz qızınızda da var, yoxsa bəli, yox? Bəli, var. Bizdə, o da sizin kimidir? Bizdə bu genetikdir, irsidir. Mənə də anamdan keçibdir. Mən də indi qızıma keçib. Qızımın hələ uşaq, qızı 10-12 yaşında qızlardır. Maşallah, onlar da bir də görürsünüz bir şey hazırlayırlar, mənə göndərirlər ki, nə də bax gör bunu necə eləmişik. Gördüklərini götürürlər də, neynəsin? Bəli, bax bilin, mən bunu hər dəfə ifadə edirəm, bu sözü həmişə deyirəm. Lətif Lütfizadənin bir gözəl sözü var. Deyir, əgər əlinizdə çəkic tutmuşsunuzsa, gözünüzdə hər yerdə mismar görəcəksiniz. Bəli. Əgər ailədə valideyn yemək pişirirsə, aksesuarlarla, gözəlliklə, hər bir şeyi gözəl, səliqəli, təmiz eləmək istəyirsə, mütləq o ailədən də elə bir evlad çıxmalıdır. Gördüyünü götürür. Uşaq ailənin güzgüsüdür. Ailədə nə görürlər, onu götürürlər. Ona görə mən bütün qadınlara tövsiyə edərdim ki, indi bəylərimiz də var, gözəl yeməklər hazırlayır. Mən çox sevirəm. Məsələn, David bəy kimi, hansı ki baş aşbazdır. Gözəl dadlı yeməklər hazırlayır. Çox sevirəm. Ailədə ki, məsələn, kişi mətbəxə keçsin, hər zaman yox. Müəyyən bir sevdiyi bir yemək olsun ki, məsələn, bilirsən ki, tutalım ki, qayqanaq olsun. Deyirsən ki, filan kəs, yoldaşım qayqanağı məndən yaxşı pişirir. Ortada incəlikləri var. Yağ çox qızmalıdır, tava, fərqli tava olmalıdır, qayqanaq orada belə gözəl görsənməlidir, gözəl. Onun da xüsusi, düz demirəm, aşbaşıdır. Yəni, siz də onları deyin ki, bu fərqi yoxdur, hamı pişirir, katlet. Adi biz katlet deyirik də, köftə. Hər bir ailədə o pişir, amma fərqli-fərqli. Hamısına ət vurulur, hamısına eyni soğan vurulur. Məsələn də bəzi hallarda çörək vururlar, kartof vururlar. Amma baxın, tamam fərqli şeylər alınır. Çox maraqlıdır, David bəy. Hansı ki bu yeməklər hazırlananda, yəni xüsusi qablardan istifadə olunur. Yəni, fərqi varmı ki bunun? Hər hansı bir tavada tutaq ki, qazanda, yəni bunun dadına, bu yeməyin özünə bir təsiri olurmu ki? Əlbəttə var, tavalar. Yəni, onda ki, duzunu, istiotunu yerində vurursansa, onun qazanın elə olub, belə olmasında nə fərqi var axı? Məsəl üçün, siz yenə dolmanı, məsəl çəkirəm, dolmanı tavada düzəltmək olar, qızartmaq olar. Dolmanı tavada mənə sual verir. Yaxanım, demək istəyir ki, məsələn, çuğun qabları var, mis qabları var, alüminium qabları, məsələn, kaplanma olunmuş qabları. Yəni, hər bir yeməyin özünün... Bunun dadına bir təsiri olurmu ki? Əlbəttə olur. Məsələn. Aş mis qazanda. Mis, mən deyərdim. Aş mis qazanda. Aş mis qazanda bişməlidir. Bəli. Bəli. Həmə aşağısı geniş olsun, yuxarısı boğma ilə olsun da, büzməli olsun. Yəni, qədimi aş mis qazanlarımız. Mən onda dəmləyirəm. Altı genişdir. Orada qəşək yuxanı salırsan qazmaqla, üstündə də dəmlənəndə o isti qalxır, təzdən onun içinə girir. Siz fikir verirsiniz, orada konus formasındadır. Qazanın vidindən də çox şey asılıdır. Materialından da asılıdır. İçəri abratın tökülür. İndi bugünkü gün elə qablar, qazanlar çıxıb ki, heç keçmiş dövrdə olmuyub da, onda da dadlı yeməklər hazırlayırdılar. İndi mənə elə gəlir, daha yaxşıdır. Yəni, bu modifikasiya olunmuş növləri daha yaxşıdır tavaların. Mən əksinə fikirləşirəm ki, texnologiya nə qədər inkişaf edirsə də, demək olar ki, insanların damaq zevqi də dəyişir. Yəni, o texnologiya inkişaf elədikcə, nələrsə kəşf olunduqca insanın damaq zevqi dəyişir. Amma geriyə dönüb baxdığımızda həmin o əşyalardan istifadə edəndə görürük ki, həqiqətən dad keçmişdədir. Mən məsəl üçün həmişə bizdə kələm dolması pişəndə anama dediyim söz odur ki, nənəmin dolmasından yoxdur. Deyir də, öldürdüm bizi nənəmin dolmasından. Çünki o əlinin dolmasını pişirirdi. Bəli? Sirkə şirəyinə nə edirdilər? Yağı altına çıxmalıdır, yandırmamalıdır. Axı kələm dolması tez yanan olur, tez yapışan olur. Bir də ki, belə... Bizdə məsəl üçün kələm dolmasını pişirəndə bir dolu qazan pişirirdilər. İndi mamam pişirəndə az qala saysan 12 dənə kələm dolması var, deyirəm. Bunun dadı bir-birinə deyirlər qarışanda, yağı gözəl olanda, daha dadlı olur da. Ondan da irəli gələ bilər. Ən yaxşı yemək hazırlayanlar, aşbazlar deyirlər ki, kişilərdir. Gəlin elə David bəyin özündən soruşaq, görək bu həqiqətən belədir? Bəli. Niyə belədir ki? Onu bilmirəm,
Bilmirəm nəyə görə elə. Yəni bir araşdırmamısınız mı ki, bax məsəl üçün özünüz də baş aşbaz olaraq bir fikirləşmisiniz ki, niyə məhz həmişə yaxşı yeməyi bişirir deyirlər kişilər? Qədimdən elə gəlib, mənə elə gəlir ona görə. O vaxtdan elə kişilər aşbaz olub, elə adi şahın dövründən. Şahın bir yanında aşbazı olur, o da kişi. Bir də bərbəri olur yanında. Yəni o vaxtdan aşbazlar kişi sənəti olub. Amma qadınlar evdə ən çox yemək pişirirlər deyə, yəni evdə qadınlar yemək pişirirlər. Yəni onda belə çıxır ki, aşbazlığı, yemək pişirməyi kişilər ancaq bir sənət olaraq, iş olaraq seçirlər deyə, onlar da daha fərqli və daha gözəl alınır. Hanımlar da evdə Allah verəndən pişirib gələn qabağını qoyur. Mən onu belə fikirləşirəm, bu mənim öz fikrimdir. Buyurun. Kimsə bununla ola bilsin ki, ayaqlaşmasın. Ancaq bu qədimdən belə gəlibdirsə, Davud bəyin dediyi kimi, mən elə başa düşürəm, burada gigiyena qaydalarına çox əməl olunur. Məsələn, kişilərdə nəfs çox güclüdür, qadınlardan fərqli olaraq. Bunu bu tarixə keçəkdə, qədimdən gəlmə. Məsələn, qadınlar ola bilsin ki, onun tez-tez dadına baxa bilər, yaxud burada gigiyena məsələsinə görə bunu mən belə başa düşürəm. Bu bir də ki, kişilərin zövqünlə qadınların zövqü eyni deyil. Kişilər çox zövqlüdürlər. Mən həmişə bu sözü deyirəm ki, kişilərdə olan zövq qadınlarda yoxdur. Qadınlar, bilirsiniz necədir, həmişə ətrafda qadınlar üçün giyinirlər, qadınlar üçün özünü göstərirlər. Amma kişilərin nəfsində, kişilərin təfəkküründə, beynində bu yoxdur. Ancaq kişilər fikirləşirlər ki, işlərini mükəmməl görməlidirlər. İşə həzir edirlər özlərini. Ona görə də bərbərlərdir, bu aşbazlardır. Həmişə qədimdən elə doğrudan da kişilərdən olubdur. Çox gözəl. Baxın, çox maraqlıdır ki, biz qədimdə bişirilən yeməklər, hansı ki o tavalar ki istifadə olunur, bugünkü dövrümüzə baxanda fərqli tutaq ki, qazançalardır, nə bilim, tavalar var, çıxıb müasir dövrdə yaşayırıq axı. Hətta işimizi biraz asanlaşdırmaq üçün elə qablar çıxıb ki, 5 dəqiqə istədiyin yeməyi hazırlayıb ortaya çıxarda bilirsən. Bəs görəsən, yeməklərdə, yeməklərin dadında, mətbəxtdə hansı dəyişikliklər olub? Bunu kim danışmaq istəyər? Amma indi fasilə zamanı da ondan sonra danışaq. Bəli, verilişimiz davam edir. Fasilə zamanı maraqlı suallar ortaya çıxdı, amma mövzudan kənarlaşmayaq deyə bugünkü gün mətbəxtdə hansı yeniliklər var? Bir qədər bu haqda danışaq, sonra fasilə zamanı etdiyimiz o maraqlı söhbətləri tamaşaçılarımız üçün də edək. Məncə onlar üçün də maraqlılar. Hə, Murad bəy. Bəx, belə bir sual ünvanlandırdınız ki, yeməklərin əgər qabı dəyişərsə də onların dadına təsir edərmi? Əlbəttə ki, təsir edər. Öz praktikamızdan mən sizə bir balaca danışmaq istəyərdim ki, Türk mətbəxinin bir şirniyyatı olan, şirnisi olan südlaş deyilən bir yemək var. Bu son vaxtda bizi başımıza gəlibdən, ona görə elə tam yerinə düşdü. Bunu biz hər zaman saxsı qabda hazırlayırdıq. Saxsı qablarda hazırlayırıq. Bu səfər bəzi səbəblərə görə test etmək istədik ki, bunu alüminium qablarda hazırlasaq necə ola bilər bu? Və saxsı qablara sonra? Yox. Xeyr, xeyr. Birbaşa alüminium qabda. Yəni ki, foli qablarda hazırlasaq görək hansı bir təsir göstərir. Nə formada alınacaq? Sizi inanırım, alüminium qabının içərisində bişdi, biz onu götürəndə çörək vidinə gəldi. Amma adətən o, bir adı siyıq formada olmalıdır. Yayma deyilən bir şirinimiz var bizim Azərbaycan milli mətbəxində. Onu oxşur da, prosto adı dəyişik bir formadadır, südlaşdır. Bu fırına girməlidir, bişdikdən sonra fırına girməlidir. Fırında onun üzəri qızardıqdan sonra soyuducuda qalıb və soyuq-soyuq müştəriyə təqdim olunmalıdır. Biz bunu albinum qabda elədik. Onu sobadan çıxardığında çörək formasına gəldi. Sizi inandırım ki, yəni ki, beskin nə qədər təsir edə bilər? Hər bir yemək öz qabında gözəldir. Onda belə çıxır ki, saxsı qabda hazırlanması daha məqsəd uyğundur. Əlbəttə ki, orada buxarlanma az gedir. Hər yeməyi, məsələn, bitir də saxsı qabda daha gözəl. Əlbəttə ki, buxarlanma az gedir. Buxarlanma az gedir. Tamında da fərq olur. Bəli, bəli. Dəmir qabda hazırlananda o buxarlanır. Onun içərisindəki olan su və yaxud da ki, süd buxarlandı, getdi. Yerində nə qaldı? Yalnız nişasta və düyü. Bu da çörək dadını verirdi. Yəni ki, aş dadını da, plov dadını verirdi. Yəni, həqiqətən,
hansı qaydalarla qoyulubsa da, yəni bu insan təfəkkürünlə fikirləşib nələrsə ortaya çıxardıblar da. Yəni biz bugünkü gündə əgər bu su bu qabda içilənə daha gözəl dadırsa da, nəyə görə biz bunu başqa bir qabla əvəz eləməliyik? Xeyr. Yəni bu mətbəx olaraq, mətbəxdə iş olaraq barışılmaz bir şeylərdir. Elə insanlar var ki, mətbəxdə plov dəmləyirlər. Plovu xanım çox gözəl bilər. El arasında şirəli deyirlər də. Şirəli qablar. Şirəli qablar deyirlər. Bu o qabda aş dəmləmək olmaz axı. Yapışar o. Əlbəttə ki olmaz. Yəni biz amma aşı saxsı qabda dəmləyə bilərik. Bəli. Saxsı qabda dəmləyə. Bu daha gözəl olar. Xanım bayaq bir nüansa toxundu ki, qədimdə belə bir mis qazanlarımız vardı. Başı boğmalı. Mən yenə onlarda pişirirəm aşı. Bəli. Sırf milli, yəni ki millilik Gəncə zonasında demək olar ki, Şəki zonasında, bu zonada var. Nətər var? Milli, hər bir Azərbaycanlı öz evində hansısa milli atribut kimi nələrsə bəli, saxlayır. Bəli. Məsələn, necə ki, bayram ərəfəsində paxlava hazırlayırlar. Bəli. Mecmuayidən, mecmuayidən. Bəli. Mecmuayidən. Bəli. Ondan istifadə bəli, edirlər, özü kömürün üzərində pişirmək. 2 kiloluq, 4 kiloluq mecmuayilərdən. Gəncə evlərinin, demək olar ki, bir 80%-nin qapısını döyüb içəri girsəz, onların zirzəmisindən həmin mis qablardan çıxacaqdır. Bəli. Şəxsən bizim evimizi gəlib qapımızı döysəz, baxacaqsınız ki, bizim bir polkamız var. Mənim anam o polkaya mis qabları yığıbdı, mis ləyənləri yığıbdı, sonra alüminium ləyənləri yığıbdı. Yəni bunlarda hazır istifadə olunur da onlar. Əlbəttə ki, hal-hazırda mənim anam heç bir müasir texnologiyada yəni ki, icad olmuş qablardan istifadə edilmir. Yalnız mikrovalnovkadan var. O da ki, işi biraz asanlaşdırır, nələrsə də... Hə də əritmək üçün başqa şeylərə istifadə etməyə yaxşı. Yeganə bir şeydir ki, ondan istifadə olunur. O da ki, yeməyin dadına çox təsir eləyir. Yəni, köhnə qablarda, yəni ki, o qablarda... İndi tefal qablar çıxıbdır. Yəni ki, yeməkləri sözün açığı həqiqətən yapışdırmır, qəşəngdir. Yandırmır, yəni ki, tavalar çox gözəldir. Ancaq... Bir də vaxt itkisini aradan qaldırır. Mən elə gəlir. Multivarkalar var indi. Multivarkalar var ki, məsələn, yeməyi qoyursan, proqramını eləyirsən, deyirsiniz ki, necə çatdırırsan. Hərdən bir mən onlardan da işim çox olanda proqramına qoyuram, məsələn, saat 11-də durmuşam, zavtırıq eləyəndən sonra proqramını qoyuram, saat 3-də aş yiyəcəm. Elə qoyuram ki, saat 3-də uca baxıram ki, siqnalını çalır ki, aş hazırdır. Hətta Sərəncam xanımın kebab bişirən bir qabı da var ki, bəli, siz onu görəsiniz, paylaşıb, hər kəs maraqla soruşur. Ay Sərəncam xanım, bu qabı hardan alırsınız, kebab bişirir. Spiralla elektron, toka takılanlandı da, yəni üstüsü çıxmır bir şey, amma elə kebab bişirir ki, o qədər gözəl olur. Bastırma eləmişdiniz. Bastırma, arasına mən onun alma eləyirəm. Quyruq eləyəndə kartof eləyirəm, quyruğun yağını çəksin, siz bilirsiniz da onları ki, axmasın, özünün də altında qabı var. Yağı ora töküləndən sonra kebabın üstünə də o yağını tökürsən. O ki, belə hissin kömürün üstündə kebab pişmədi, nə ləzzət olacaq, hə, yoxsa yox? Yox, həsinin öz yeri var. Qaman xanım, özür istəyirəm. Təzə bir ideya da, yəni mən onu gördüm, hansısa bir sosial şəbəkələrdə gördüm. Ev şəraitində mangal abu havası, mangal dadı verən kebab. Siz o kebabı dumka eləyirəm, dumka tökürəm. İndi onun başqa bir yolu da var ki, yəni siz onu yığırsınız ağzı bağlı bir qazana. Kömürün üstünə. Kömürü bir balaca kömür yandırırsınız onun üzərinə. Həmin yağdan atırsınız, qazan qapağını örtürsünüz. Bu zaman onun içərisində yaranan o düşdüyü, təbii ki. Dumka var da, o bəli, bu təbii alınır. Amma çox da ləzzətli alınır. Belə ki, mətbəxdə həqiqətən də yeniliklər var. Əlbəttə. Siz o haqda danışa bilərsiniz, biraz David Bey səsinizi eşidək. Baş aşbaz kimi əl işləyir də, onun dili yox. Ən çox əl işləyir. İndi qoyardıq qabağına bir yeməyin hazırlanma qaydasını, görün necə hazırlayıb ortaya çıxarlardı. Buyurun. Bu yeniliklər professionallığı artırır. Məsəl üçün, qaydamı qablar, yenə deyirəm, evdə pişirməkdən ötürü də, evdə xanımlar pişirir, başını qatırlar. Baş qatırlar. Amma professionallar üçün təzə yeniliklər, qablar hamısı o, nə deyim, professionallığın əlamətləridir. Bəli, hətta bıçaqlardan da danışın. Bəli. Sumuray bıçaqları deyirlər, çox qəşəng bıçaqlar. Formada, bəli. Onlar hamısı işi rahatlaşdırır. Mənim evdə 30-dan çox bıçağım var. Bir gün qonşuya düşdüm, üzr istəyirəm. Adamı doğrayıb dökərək, 30-dan çox. Qonşuya düşdüm, dedim ki, ayrı bıçağın yoxdur, deyir, yox, elə bir bıçağım var.
bıçaklardan da danışma, her şeyi kesmeyi zadı. İnanın ki o insan kimiymişse onun kimisinin biri de mənim. Dünən evde balık doğruyuram, bir dənə bıçak var. İndi bu kadar balığı bir bıçak necə doğruyuram. Xan, her produkta doğramaq için acilini bıçaklarım. Her bir bıçak dəstəri satılar, orada üzerinde yazılır. Bu bıçak nədən ötəridir? Bu bıçak ətdən ötəri var orada, balıqdan ötəri var, pendirdən ötəri var. Rusiyadan özür istəyirəm, Rusiya şəhərindən mən gələndə özümüz mən biraz böyükdə çıxdı. Yəni oradan hədiyə eləmişdilər bizə. Gətirdim. O bıçaqların üzərində sizi inandırım belə balaca-balaca yazılar var. Bu bıçaq pizza üçündür. Pizzanı evdə ev şəraitində doğramaq üçündür. Bu bıçaq pendir üçündür. Bu bıçaq balığı təmizləmək üçün. Bu bıçaq kalpasadan onu belə çıxır ki, mətbəxtdə dadlı bir yemək hazırlamaq üçün bütün ləvazimatların hamısı yerində olmalıdır. Əlbəttə ki. Hə. Bir də dadlı. Fərqi var onun məsələn də, üzr istəyirəm. Yox, buyurun, əlbəttə ki. Onlardan sual vermək. Niyə vermirsiniz? Bu yeməklərdə sırf da, indi düzdür, medisinaya aiddir o, amma indi siz də bir power kimi bilirsiniz. Həm də mən çox xoşlayardım ki, yeməyi bilən adam pişirsin. Yəni qida ximiyası deyilən bir şey. Bəli. Bir də görürsünüz ki, məsələn, heç bir ətlə nəsə tutmur, onu qatışdırıb yemək hazırlayır. Axı bunun pişmək vaxtından onun pişmək vaxtı eyni cür deyil. Həm də qida ximiyası deyilən bir şey var. Mən köhnə işlədiyim yerlərdən birində bir salatın içinə həm apelsin qatmışdılar, həm xiyar turşusu. Həm də kinoya, daha da uyğun gəlmir heç bir. Yo, o zəhərlənmə də verə bilər. Bəli, bizim Tahir Əmir Aslanov həmişə o haqda danışır, ekspertimiz bu kulinariyada. Deyir, bir fikirləşin, axı siz dediyiniz kimi, bununla bu tutumu birinin həzm olunmaq qaydası mədədə yarım saatdir, o birininki 4 saatdir. Siz bunu bir yerdə qatıb ikisini də birdən yiyirsiniz. Bəs bu belə olmaz axı. Yəni çalışırlar ki, mətbəxə yeniliklər gətirsinlər də. Bəli. Ona görə dəqiq bilmək lazımdır. Qida ximiyası nə tutur, nə tutmur. Texnologiyası. Bəli. Bəli. Sizin özünüzün icad etdiyiniz bir yemək varmı? Yox. Yox, heç bir məsəl üçün bu sırf mənim məhsulumdur. Mənim dadım var bunda. Bu yeməyi yeyən kim hamı deyəcək? Çox yeməklər başa düşmədir sadəcə. Çox yeməklər düzəltmişəm mən. Acilini özümə aid olan yeməklər düzəltdim. Amma belə sonradan qavama çıxıbdı ki, internetdən zaddan baxmışam, buna oxşuyur. Bu var imiş. Oxşuyur, oraya sayılmır. Qəbər xanım, üzr istəyirəm, yemək hazırlanarkən ilk öncə onun texnologiyasına fikir vermək lazımdır. Qida qonşuluğuna riayət olunmalıdır. Yəni bu bir kurs kimi hər bir aşbazın, hər bir ev xanımın biləcəyi bir şeydir. Yəni ki, bilməlidir, vacibdir. Əgər bugünkü gündə o bir mətbəxtə işləyən insan bilməlidir ki, o bir insanın sağlığınla oynaya bilər də. Yəni ki, onun həyatına mani ola bilər. Yəni ki, ən azından qida qonşuluğuna riayət olunması kursunu keçməlidir. Gigiyena kursunu keçməlidir. Təhlükəsizlik qaydalarını keçməlidir. Yəni bunun hamısı proqramdır. Yəni ki, bir aşbaz ilk öncə oxuduğu ali təhsil alır da. Yəni ki, ümumi bir aşbaz mətbəx sahəsində təhsili olmalıdır. Bu təhsili olan hər bir aşbaz bilir ki, qida qonşuluğu nədir? Qida qonşuluğu, çox adam deyir ki, qida qonşuluğu görən nə olan bir şeydir? Əlbəttə ki, bu böyük bir amildir. Əgər bugünkü gündə bir aşbaz bu qida qonşuluğunu bilmirsə də, onun əlinə bıçaq alıb mətbəxə keçməyinin özü böyük bir qabahətdir. Qida qonşuluğu, əgər tamaşaçılar üçün də maraqlı olarsa da mən izah eləyə bilərəm qida qonşuluğu nədir. Qida qonşuluğu eyni növdən olan qidaların eyni soyuducuda saxlanmağı deməkdir. Və yaxud da ki, eyni tipdə, eyni adda olub, amma müxtəlif tiplərə aid olan. Tutaq ki, ət eyni ətdir. Toyuq əti var, balıq əti var, burada var, mal əti var, qoyun əti var. Bunların hamısı eyni soyucuda saxlanılması qabahətdir. Olmaz. Balıqla ət eyni soyucuda, eyni böyr-böyrə qala bilməz. Onlar xüsusi konteynerlərdə saxlanılmalıdır. Bəzən restoranlara gedirsiniz. Tad olaraq, qoxu olaraq, iyi olaraq, yəni bir-birlərinə çökməməlidir. Həm də tərkiblərində olan bakteriyaların bir-birinə ötürməsi var. Olmaz. Bunlar insanın daxilində zəhərlənmələrə gətirib çıxarda bilər. Ərzaqla ət məhsulları eyni masa üzərində olmaz. Yalnız tərəvəzlər doğranıldıqdan sonra ət lövhəsinin üzərində ət doğranılmalıdır. Riayət olunmalıdır ki, evdə çox vaxt buna riayət olunmur. Amma restoran sahəsində riayət olunmalıdır ki, tərəvəz üçün başqa bir taxt olsun, yəni ki, lövhə olsun, ət üçün başqa, balıq üçün başqa,
və yaxud da ki, töyüq atı üçün başqa. Bunun da özlərinin nüanslar var. Mən çalışdığım restoranda çalışıram buna riayət olunsun. Yəni ki, bizim sağ olsun rəhbərimiz də buna riayət edir. Nə barədə? Biz bu haqda danışaq, Murad bəy, çox xahiş edirəm. Qısa fasilədən sonra özür istəyirəm. Bəli, verilişimiz davam edir. Sərəncam xanım, siz daha yaxşı bilirsiniz ki, biz Azərbaycan xalqı olaraq, yəni hansı ki musiqi notları var, 7 notdan milyonlarla mahnılar ərsəyə gəlir, bəli, musiqilər ərsəyə gəlir. Fortepianoçudur. Bəli, siz bunu daha gözəl bilirsiniz, ona görə söylədim. Və bizdə də baxın, bu qədər deyək ki, bitkilər də var, bu qədər ərzaqlar da var, nələr də var da, amma milli mətbəximizdə yeməklərin sayı azdır. Bunu artıra bilmərik. Niyə artıra bilmirik? Elə hamı... Məsələn, bizə dədə-babadan belə deyək də, qalıb tutaq ki, aş, bozbaş, dolma, dovğa, nə bilim, sonra xəngəl. Yəni, bu milli mətbəxtdə yenilik eləyib, gələcək nəsillərə ötürüb, bu da Azərbaycanda, sırf Azərbaycana məxsus bir yeməkdir deyə, yəni tanıtmaq olmaz. Var, hamı da eləyir bunları, niyə yoxdur ki? Sizin özünüzün də kəşfləriniz var mı? Mənim özümün də kəşfim var. Mən onu həmişə deyəndə deyirlər ki, bunu bəlkə... Bu mənim şəxsən kəşfimdir. Mən bir dənə bir resept deyəcəm. İndi baxaq görək, Davud bəy ona necə qarşılayacaq bunu. Məsələn, mən bir günləri, Davud bəy, getmişdim külün qırağına. Mən fikirləşdim ki, bu külün qırağında qış vaxtıydı. Necə eləmək olar ki, orada mən rahat bir fərqli, qeyri-adi bir yemək hazırlayım. Cavan... Və demək olar ki, çolpa deyirik biz. Bir çolpa götürdüyüm bazardan tüklü. Yəni, onu mən fikirləşdim ki, orada kim yollacaq, kim düzələcəkdir. Yoldaşımla, maşınla oturduq, getdik külün qırağına. O külün qırağında külün palçığınla, əvvəlcə toyuğun içini təmizlədim, toyuğu kəsəndən sonra tüklü üstündə ol-ola kəsdim, içini təmizlədim. Evdən aparmışdım da bəzi şeylər, bilirdim nə edəcəm. İçinə onun hayva doldurdum, soğan biraz doldurdum, bastırma kimi içinə elədim, ağzını tikdim. O tükünü orada gilli palçıqla, bütün toyuğu palçıqladım. Bütün toyuğu palçıqladım. Sərəncam xanım, üzr istəyirəm. Toyuq tüklü şəkildə. Tüklü şəkildə üzünü palçıqladınız. Üzünü bütün palçıqladım, suladım, palçıqladım, 2 qat, 3 qat. Palçıqladım, palçıq haradasa bir 3 santı ölçüsündə olsun. Onu tongalın içinə qoydum, palçıqla. Boğazına da bir dənə qarğı qamış bilirsiniz ki, kürdə çox olur. Qarğını taxdım, içini də qarğını açmışdım. Sizi inandırırım, Piroda da o qədər ləzzət elədi. Deməli, o tüstü çıxır oradan, onu basırmışam da tongalın kömüründən. Tüstü qutarandan sonra fikirləşdim ki, deməli, buxar bitdi, bu pişmiş olar. Sonra onun üstündəki o palçığı lasınla, Tüklər də getdi, siz rə bildiniz mən nə deyirəm. Sap sarı, qıp qırmızı, toyuq elə pişmişdi, inandırım sizi. Bütün yağlarda içində olmuşdum. İnanın, onu çəkmişdim, o qədər gözəl idi. Siz bunu bilirdiniz. Bu sizin İnstagramınızda var, Sərəncam xanım? Bəli, var. Baxmaq istəyərəm, çünki baxmışam videolarınızı, amma gözmə dəymiyim. Lap əvvəllərdədir. Lap əvvəllərdədir, aha. 2014-də onu eləmişəm, 6 il bundan qabaq. Sizi inandırım, o qədər gözəldir. Kimə deyirəm, o necə olar, palçıq, ay Allah, palçıq. Siz gördünüz o dəqiqə, dediniz ki, o quruyur, kömür olur o palçıq. Bərk bir şey olur. Toyuq içində sap-sarı yağı içinə gedir. Tükün divlərindən yağ. Bəs dadı necə idi? Çox maraqlı gəldi. Soğutma kimi dadırdı, yoxsa qızarmış? Yox, qızarmış. Soğutma kimi olar məncə. İçi soğutma kimi də, amma üzü qızarmış idi. Elə bilin ki, belə yağa düşmüşdü da, o qədər gözəl idi. Ay Sərəncam xanım, siz belə qeyri-adiliklər eləyirsiniz də. Sizin videolarınızı da biz baxırıq ki, yoldaşınız daha çox çəkir. Yəni, o necə baxır sizin bu ideyalarınıza? Mən evdə hazırlayanda, məsələn, yeməyin xətirəsi üçün, açıq deyəcəm. O, məni çəkməyə məcburdur. Yoxsa deyirəm, çəkməsən, mən bu yeməkdən sənə verməyəcəm dadmağa. Hətta bu İnstagramda... Hətta bəzən şikayətlənir də, belə çək. İnstagramda bir də görsün, sual verirlər ki, məsələn də, bu sizi kim çəkir? Mən deyirəm ki, mən başqa adam yox, mən profesional çəkici deyil, məsələn evdə.
Sevirəm. Ama çok güzel, çok samimi alınır açıkçası. Mən sevirəm, necə deyirlər, zövq alıram o işdən. İnsan nədənsə bir şeydən zövq almalıdır da. Mən də bütün hər şeydən, bu hər şeydən demək deyil. Burada sizin dediyiniz kimi musiqi də var, gözəllik də var. Aura, hər şey burada bu gözəllikdir. Ancaq gözəllik fikirləşmək olar. Mən belə başa düşürəm. Medisinada var, iş görürsən, gimnastikada var, idman da var. İş görmək insanı nəyə görə deyirlər? Cövhəridir. Bəli. İnsan işləməyən dişləməz. İşləyirik, yeməyimiz də olur, nasrayımız da olur, hər şeyimiz qaydasında olur. Necə ki, fasilə zamanı mən sizə sual verdim ki, yorulmursunuz bu qədər işi görməkdən. Baxın, tamaşaçılarımız bilmirsə bildirmək istəyərdim. Sizin üzərinizdəki bu şalınızı özünüz bəziyib düzəmirsiniz. Bu yaxınlarda da onu paylaşım etdiniz ki, bəziyib düzəltməmişəm. Bəli, bəli, hamısını sıfırdan özüm eləmişəm. Aha. Sonra boynumdakıları, bəli, bunları da hamısını özüm eləmişəm. Bəs bunları bu qədər işləyirsiniz? Yeməyə necə vaxt çatdırırsınız? Bunları hazırlamağa necə vaxt çatdırırsınız? Hansı arada istirahət edirsiniz? Çatdırmaq olur, inandırıram sizi. Mən yenə gəzməyə də gedirəm, qonaq da gedirəm. Hamısını çatdırıram. Bəli, idmanla da məşğul oluram. Gedirəm, məsələn, parkda velosiped də sürürəm, evdə də velosipedim var. İdmanla da məşğul oluram. Hamısına vaxt çatır, inandırıram. İstəyən adam üçün yəni hər zaman vaxt tapmaq olar. Bəli, istəsən vaxt tapmaq olar. Amma mən onu da deyim ki, valla o yerində oturmaq xəstəlikdir. Xəstəlikdir. Beynində kimisə düşünürsən, görən filan kəs neynədir, hara getdi, hardan gəldi, içinə xəbislik düşür. Məndə bu niyə yoxdur? Onda niyə? Heç yadıma düşmür belə. Özündən vaxt ayıra bilmir axı. Təsadüfə nəyisə görürəm kimdəsə, hə bu qəşək bir şeydir. Sabah mən bundan düzəlib mütləq taxmalıyam, mütləq qiyməliyəm. Sabah əlimdən gəlir, onu mən hazırlayıram, qiyinirəm. Da gedib mağazadan almağa, bunu çox pul xərcləməyə heç ehtiyac yoxdur. Murad, sən qeyri-adi tortları filan da bəyənirsən. Bax, müraciət edə bilərsən. Sərəncam xanım hətta tortdan çanta düzəldir. Onu çanta kimi daşımaq da mümkündür. Yəni, belə fərqli işlər görür. Çox bəyənirəm. Bu yaxınlarda son işlərinizdən birini də real olaraq da gördüm. Əlaydı, dadlıydı. Təşəkkür, təbriklər. Belə deyim, yəni bu gözəl əl işlərinizə görə sizə əhsən düşürük. Nə qədər söz desə yazdı. Yenə bugün Sərəncam xanım verilişimizdə varsa, inanın bütün verilişlər də belə olur. Verilişi həsr edirik Sərəncam xanıma. Maşallah olsun. O qədər gözəl danışır, gözəl fikirlər paylaşır tamaşaçılarımıza. Ona görə də həmişə xoş olur. Və verilişimizin artıq neçənci dəqiqəsində mən açıqcası unutmuşam ki, bizim verilişi bitirməyimizə nə qədər zaman qalıb. İstəyərdim ki, əlavə olaraq, yəni insanların evində kömək edək də hər hansı bir, tutaq ki, pandemiya dövrünü yaşayırıq, ailədir. Uşaqlarının doğum günüdür, 4 nəfərdən ibarətdirlər, xüsusi bir gün yaşamaq istəyirlər, süfrə arxasında əyləşmək istəyirlər. Onlara nə məsləhətlər verə bilərdiniz? Xırda bir işlərlə evdə ailə üzvlərini, övladlarını necə sevindirə bilərlər süfrə açıb? Yəni, bu haqda kim? David bəy deyəcək ki, onlara deyin ki, Perlaya zəng vursunlar, desinlər ki, eşitmişik sizin baş aşbazınız çox belə gözəl dadlı yeməklər hazırlayır. Qəşək ana yeməklərdən göndərin. Ən yaxşısı. Ən yaxşısı. Belə ən çox nələr təklif edirsiniz, hansı yeməkləri göndərək deyirsiniz? Salatdan tutmuş, isti yeməklərə qədər. Var. Var, hər şey. Var olmaqla, amma məsləhət olaraq da bilmək istəyərdik. Məsələn, mən əlaqə saxlamışam, bax hansı ki, danışdıq, fasilə zamanı daha çox söhbət edirik, nəyin ki, bilmirəm, belə tamaşaçılarımız bizi necə görür. Sərəncam xanım yanvarın 8-də dünyaya gəlib, mən də yanvarın 13-də, kimiz də oğlaq bürcüyü. İndi ola bilər də, bizdə də evdə 2 nəfərik. İstəyərik ki, evdə bir süfrə açaq, ətrafında əyləşək, xüsusi bir gündür. Zəng eləmişəm ki, 2 nəfərik. Sual verilik, siz toyuq ətindən istəyirsiniz, mal ətindən istəyirsiniz, qoyun ətindən, seçimləri ucaq siz deyirsiniz, məsəl üçün toyuq ətindən. Toyuq ətindən sadalayırıq. Hansı mətbəxə müraciət edirsiniz həmin zaman? Yəni, mən məsəl üçün zəng eləmişəm. Milli, Avropa fərqi yoxdur. Milli, Avropa fərqi yoxdur. Əsasən, siz bəyək sual verdiniz ki, uşaq ad günü varsa da, uşaq ad günü varsa da, İlk öncə uşaqlar nəyə çox meyil edirlər? Əlbəttə ki, son zamanlarda daha çox uşaqlar bu, demək olar ki, fast food yeməklərinə daha çox meyil göstərirlər. Bunlar hansılardır? Əlbəttə ki, pizzalardır,
kartoşka frilərdi. Sonra uşaqlara burger, burgerlərdi. Bizdə qırmızı burger də var, qara burgerlər də mən bilən gəncədə yoxdur. Qırmızı burger və qara burgerlər var. Fərqli. Çox maraqlıdır. Mən bir dəfə bir yerdə yemişəm. Yəni bəlkə də dadından çox şey asılıdır. Bir də onu qara əlcəklərlə filan yeyirlər. Çox da böyük olur bəzən. Yemək də çətin olur. Yəqin onun da yemək qaydası var da. Necə yeyək, necə ağzımızı açaq, necə... Əlcək elə imin ondan ötürüdür. Batırmamaqdır. Solsuz da dağılır qıraqlarına. Mənim inanın ki, ilkin təəssüratım o idi ki, yəqin bu qara burger adamın əlinə rəng çöktürür, ona görə elədi. Amma elə deymiş, bu sadəcə bir formaymış da. Yəni, yalnız bir... təqdimatdır da bu da. Yəni qara burgerdir, bunu belə yeyin. Bəli, bəli, təqdimatı o formadadır. Bir dənə bolaca bir şey danışardım sizin üçün. Elə bil, bizə zəng gəldi. Uşağının ad günü idi, bir xanımdır. Bəli, buyurun xanım, eşidirik. Deyir, sizin məsləhətinizdə ehtiyacım var. Aha. Nə kimi biz sizə məsləhət verə bilərik? Uşağımın doğum günüdür. Uh-huh. Mən uşağımın ad günündə süfrə açmaq istəyirəm. Eyni ilə, yəni sizin mövzuya tam yerinə düşür bu. Uh-huh. Biz də dedik ki, biz də sizə əlimizdən gələni eləyə bilərik də, nə lazımdır. Dedi, siz elə eləyin ki, bizə yeməklər hazır forma da gəlsin. Mən bir də o paket qablardan boşaldıb süfrəmə təqdim eləməyim də. Mən vaxtım çox azdır. Uşağım da ki, hazırlıqdadır. Hazırlıqdan gələnə qədər süfrəm hazır olsun. Bu yaxınlarda olub? Bəli, bəli, bu yaxınlarda olub. Yəni, pandemiya dövründə. Biz sifarişlərimizi götürdük. Yəni ki, hansı yeməklər hansı qabda olmalıdır? Yəni ki, normal restorana gəldiyinizdə hansı qabda onunla sizə servis olunca, həmin qablarda biz paketlədik. Yəni, o formada birbaşa ünvana çatdırdıq. Xanım bizə öz təşəkkürünü bildirdi. İstər-istəməz insanlarda belə bir psixologiya yaranır ki, bu o gətirəcək, mən onu təzənən başqa var, nə formada onu... Yəni, istədiyiniz formada təşkil edə bilirsiniz. Bəli, bəli, yəni ki, o formada verdi, yəni xanım. Bəli, bəli, çox sevindi xanım, dedi, çox təşəkkür edirəm. Qısa bir vaxta çatdırdıq, qısa bir vaxta çatdırdıq. Yəni ki, o mənim yadımda həqiqətən çox bir xoş xatirə olaraq qaldı ki, yəni bir insanın qəlbini sevindirə bilmişsiniz. Əlbəttə ki. Təşəkkür edirəm, çox sağ olun. Murad bəy, yenə fasilə zamanıdır, davam edəcəyik. Qonaqlarımız söhbətlərini davam etdirirlər. Burada yeməyi bişirdilər, düşürdülər, süfrəyə təqdim etdilər, yedilər, içdilər. Sərəncam xanım çox maraqlı insandır, bir daha qeyd eləmək istəyirəm. Bilmədiyiniz yönlərini mi öyrənməyə çalışırsınız? Məsəl üçün, nəyi öyrənmək istəyirdiniz? O kartoşka filini soruşdum. Hə, onu... ev şəraitində necə hazırlaya bilərlər? Bəlkə onu söyləyək. David bəy, siz də bilərsiniz də yəqin ki. Bəli, bəli. Söyləyin də biraz arada, siz də danışın. Pol fabrikat eləmək olar onları. Aha. Sonra soyuduca da saxlamaq olar. İstədiyiniz zaman da çıxarırsınız, qızardırsınız. Yəni qızarma qaydasını deyin ki, məsəl üçün qızartma deyin ki, malınıza kartoşka qızartması xanım, yəni bu hazırda mağazalarımızda da satılır, hal-hazırda o kartoşka fri formasında satılır. Çox insanlar evdə etmək istəyir. Evdə etmək istəyirsə o daha gözəl, yəni ki, normal kartoşkalarımızı götürür, yəni ki... Tava yapışmamalıdır, yağını da az tökürsən. Bir də yağını biraz bol eləməli. Yox, nə var o? Kürnitsə bol yağlıdır. Normal yapışmasa Sərəncan xanım. Normal normal tavamız. Amma mən də tefala bircə qaşıq tökürəm mən. Bir qaşığa bir qaşıq. Kartoşka firi düzəltdiyiniz zaman. Hə, hə, aparatda eləyirəm mən. Onda bircə qaşıq bəs eləyir. Normalda kartoşkamızı firi formasında kəsilir. Suda bir müddət saxladıqdan sonra ondan sonra onu qaynar suya salırıq. Qaynar sudan 1-2 dəqiqə qaynayan suda 2 dəqiqə qaldıqdan sonra tez çıxardırıq. O quruyur, yəni aş süzəndə o dincəlir suyunu tam özündən buraxdıqdan sonra onu istədiyimiz paketlərdə say şəklində də qoya bilərik, qramaj şəklində də qoya bilərik. Ailədə 4 nəfər isə də onu qramaj şəklində də qoya bilərik və yaxud da ki say şəklində də qoya bilərik. Soyucuda bəlkə qalır bir həftə, 10 gün də qala bilər. Yəni ki 10 gün ya 15 gündən artıq olmamalıdır. Ondan sonra istədiyiniz vaxtda bol yağını içərsən, tam qızmış, tam dağ olmuş yağını içərsən, salırsınız. Qızarır. Görürsünüz, pişirməklərdə çox fərq var. Bəl, bəl. Məsələn, siz danışan vaxtı mənim yadıma bir şey də düşdü. Mantı pişirəndə, bəlkə çoxlarının buna ehtiyacı var. Soğanın tamı gəlməmək üçün, iyiləməmək üçün neynirlər onu? Neynirlər? Bax, dediyiniz kimi... Baş aşpaz belə sərəcəm xanımda soğanı dörd yerə bölürsən,
kaynar su, kaynaya kaynaya. Onun üstüne tökürsen kaynaya kaynaya. Sonra onu süzürsen 2 dakika ya 1 dakika kalsa pes edilir. Sonra et maşından çekirsen. Mantıda onun tamı, soğanın tamı itir. Bu sizin öz keşfinizdi ha? Yok, ben bunu bu stal hangi şey var ya? Kimden öğrenmişsiniz? Evet, meşhur kulinardı o da. Ben ondan öğrenmişim. Stalik? Ha, Stalik Akan Kişiyev. Tatar. Ondan öğrenmişsiniz. Ondan öğrenmişim. Aha, o da bizim öyle Müslümanlarımızdan da Türk'tü. O çok güzel. Siz dediniz Tatar'dı o. Bəli, o Tatar. Yok, Azerbaycanlı da değiller. Yok, Tatar'dı. Ha, bilmiyorum. Kırımlandı. Özbekistan'da yaşayan Türk'tü. Azerbaycanlıdır. Türk'tü belki de. Ama ben ona, çünkü o çubirekini bir dəfə mən ondan, əlaqəmiz var telefonla, mən ondan soruşdum bir dəfə. Çubirekini deyəndə dedi ki, mən uşaqlıqda biz onun üstünə şeylə, darçınla saxarını pudra da töküb yiyirdik. Çubirekiyə. O daha gözəl, özə kofeydən içirdik. O mən o çubirekini çox qəşəng pişirirəm. Ondan öyrənmişəm onun reseptini. O dedi ki, bir dəfə də xanım belə eləyərsən. Düzdür, bizim Bakıda da onun verilişləri var, gəlir Bakıda çıxış edir. Amma mən onu Türk kimi bilirəm. Kırımda yaşayan Türklərdəndir. Yəni Azərbaycanlıdır. Məlumata görə Azərbaycanlıdır. İndi onu özünüz dəqiqləşdirərsiniz daha çox. Dəyərli qonaqlarım, söhbətimiz çox maraqlı alındı. Mənim fikrimcə, sizin fikrinizcə bilmirəm necə alındı. Bizə də xoşdur. Yəni, əlbəttə ki, biz Azərbaycan xalqı olaraq hər birimiz hər zaman qonağımıza diqqət göstərmişik. Çünki qonaqpərvər xalqı, qonaq gələndə xüsusilə çay belə təzə dəmləyirik, mütləq şəkildə. Axı, mənim qonağım gəlib. Süfrəni də hazırlayırıq, hər kəs bacardığı kimi. İndi istər bəzəkli düzəkli olsun, istər evində nəyi var səliqəli şəkildə, yəni qonağa xas olan. Məsəl üçün, bizdə çay içmək üçün stakanlar belə qonaq üçün xüsusi saxlanılır. Boşqablar belə qonaq üçün xüsusi saxlanılır. Bəli. Hər hansı bir yemək var ki, elə o yeməyi demək olar ki, biz ayda evimizə bir dəfə qonaq gələrsə, bir dəfə də yeyirik, məsələn. Bunu elə qonaq gələndə pişirəcəyik, onda da yeyərik kimi fikirlər olur. Yəni, ümumilikdə belə götürəndə... Ən gözəl şirniyyatı dala qoyuruq ki, evə birdən bir təsadüfən qonaq gələr. Ay, zavun, mənim nənəmin olub sandıqda konfetlərini saxlayırdı ki, abala dəyməyin, qonaq gələndə verənir. Baxa-baxa qalırdıq ki, bu qonaq havaq gələcək o konfetlərdən biz də yiyək. Ənənə yalnız Azərbaycanlılara məxsusdur. Bəli, yəni biz qonağa çox önəm veririk. Yəni, qonaq bizim evimizin başımızın tacıdır da, belə deyək, evimizdə başımıza tacıdır. Çox güzəl bir şeydir. Və hər zaman qonağa xüsusilə yanaşmışıq, davranmışıq, münasibət göstərmişik, istər yeməklərimizdə, istər evimizə qonaq kimi gəldiyi zaman. Yəni, arada bəzən belə hallarda biz özümüz, evdə özümüzü unuduruq. Niyə? Niyə bunu özümüz üçün etmirik, məsələn? Yəni, olmazmı ki, qonağımız gəlsə də, gəlməsə də? O yəni, sual mənə aid deyil, mən unutmuram. Siz, çünki onu verişin başlanğıcında özünüz o mövzuya toxundunuz ki, mənim üçün, mən hər gün yeməyi xüsusi, tutaq ki, boşqablarda yeyirəm, süfrəni xüsusi açıram, evdə yəni bunu mən... Romantikini. Yəni, oğlaq bürcüyəm, ona görə oğlaqlar romantikanı çox sevirlər. İndi var, təmbəl oğlaq. Siz də təmbəl deyirsiniz, inşallah siz də öyrənəcəksiniz. Mən təmbəllərdən olduğum üçün mən hazıra, necə deyirlər, nazir gedirəm də deyirəm. Şirəniniz var, ona görə olmasa siz də məcbur olarsınız. Yox, siz öz sahənizdə qoçaqsınız da, hər kəs öz sahəsi üzrə qoçaqdır. Oğlaqların hamısı qoçaqdır, düzdür. Sözüm də yadımdan çıxdı. Əsas odur ki, hər zaman insan birinci özü-özünə diqqət ayırsın. Eyni zamanda necə ki, qonağımıza diqqət göstəririk, özümüzə də diqqət ayırmaq heç bir zaman... O, mənə elə gəlir, vaxt qısalığından asıldı. Məsəl üçün, bizdə evdə mən səhər dururam, işə gedirəm, axşam gəlirəm. Evdə o qrandiozun belə süfrə asılmağa heç ehtiyac olmur. Bir dənə mən evdə... Mətbəxə girəndə açıq. Bir məsələ var da, üzr istəyirəm. Baxın, gündəlik həyatımızda bir çeşit tutaq ki, yemək yeri uzaq başı yanında hansısa bir salatdan dadırıq, nə bilim, suyumuzu içirik, sokumuzu içirik, belə deyək. Amma birdən də evimizə qonaq gəlir deyəndə, süfrənin üzərində hər cür naz nimət olur və birdən onların hamısını mədəmizə qəbul edirik. Bu da bizim sağlamlığımıza bir qədər ziyandır da. Ona görə, yəni, bu qədər süfrənin üzərinə qonaq gələndə də təamların düzülməsi məqsədə uyğundur, yoxsa yox, David bəy? O yenə deyirəm, bizim...
bilirsiniz ki uyğundur. O yenə deyirəm, bizim qonaqpərvərliyimizdən irəli gəlir. Hı-hı. Azərbaycan xalqının qonaqpərvərliyindən irəli gəlir. Gəlir ki, qonaq gələndə bəli, hər, dünyanın hər naz nimətləri naz nimət, bəli, qoyulmalıdır. Olmalıdır. Şərt kimi üzrə baxırım. Həm qonaqpərvərlikdən, həm də ki şöhrətpərəstlikdəndir. Biz o qədər dəvdəbəli yaşamağı xoşlayırıq ki, biz o qədər dəvdəbəli yaşamağı xoşlayırıq ki, evin küncündə ən bahalı nəyimiz var, hamısını çıxardırıq ortaya. Bəzi evlər var ki, mən üzr istəyirəm. Bəzi evlər var ki, stəkanların üstündə etiketinə belə gedirsən, qonaq gedirsən, görürsən ki, stəkanların üstündə etiketinə qədər qalıbdır ki, qonağım bilsin ki, mən hansı boş qafda və yaxud da ki, hansı stəkanda qonağıma çay süzmüşəm. Yalnız bizdədir bu. Bu nə mənası var axı? Bu da şöhrətpərəstlikdir. Hər şeyin ən gözəlini mən qonağım üçün eləyirəm. Hər şeyin ən gözəlini mən qonağıma layiq bilirəm. Yəni bu qabahat bir şey deyil, amma şəxsən... Baxın, indi maraqlıdır ki, Sərəncam xanım gündə özü üçün o gözəl süfrəni açır da. Bəs qonaq gələndə nə edir? Qonaq gələn... adi hala çıxır. Yəni adi haldır. Yox, biraz şarım qatıram ona. Aha. Biraz o abu havanı başqa cür eləyirəm. Onun fərqi var. Elə. O gələn qonağın fokusuna uyğun bir şeylər hazırlayıram. Aha. İndi belə özüm üçün hazırladım, başqa bir şeydir. Amma o gələndə fikirləşirəm ki, sırf o nəyi sevir, hansı şeyi xoşlayır, onu hazırlayır. Görün, indi adi halda belə təmtərahlı hazırlayırlar. Görün, qonaq gələndə nətər olur. Çox maraqlıdır həqiqətən. Amma mən qonağı bilirsiniz necə sevirəm. Gələndə mənlə bərabər o da işləsin. Mənlə bərabər bişirsin, düşürsün. Çünki heç sevmədiyim bir şeydir ki, qonaq gəlir, əyləşir. Elə yeməklər var ki, onu vaxtında hazırlayıb qoymaq lazımdır da qonağın qarşısına. Mən istəyirəm ki, qonaq evə gələndə öz evi kimi rəftar eləsin. Onda sıxılıram, narahat oluram. Yəni, rəftarım belə elə bir suniləşməyə başlayır. Amma o mənlə bərabər yeri gələndə mətbəxə getsə, mənlə bərabər... Amba. Mən də əksinə. Mən sevərəm ki, qonaq gəlsin, otursun. Nə olar ki, mənlə bərabər çay dəmləsin. Mən pişirim, pişirim, töküm onun qabağına gitsin. Hətta yedikcə mən insanın üzünə də baxıram ki, görün bu, bunu necə qəbul etdi. O dildə deyə bilər ki, qəşək dadlı, yaxşı dadlı. Amma onun üzünə mən baxanda hiss edirəm ki, yox, bu yalandan dedi, yaxşı dadlı. Bunun damaq dadı deyildi bu. Hətta mən onu da hiss edirəm. Adətən, Qəmər xanım, üzr istəyirəm, bəyək siz bir sual verdiniz ki, stolda bir neçə növ yeməklərin olması aha, nə qədər doğrudur. Həqiqətən, mən bunu doğru görmürəm. İstər mən restoran sahəsində işlədiyimə görə demirəm, yəni ailədə də, yəni özəl günlərimiz olur. Onda da mən çalışıram ki, yeməyin sayını nə qədər azaltsaq bir o qədər yaxşıdır ki, insan iki cür ana yemək oldu stolda masa üzərində. Siz eyni zamanda israfçılıqda axı bu. Əlbəttə ki. O stolları hamısını yiyə bilmirsən. Əlbəttə ki. İndi müştərim mənə banket və yaxud da ki, ad günü təşkil etmək üçün danışır. Menü yazdırdığında burada menüdən baxır, bir yemək, eyni səhifədən 6 cür yemək varsa da, onun 5 cürünü, 5 çeşidini məndən istəyir. Mən buna fikrimi izah eləməyə çalışıram ki, yəni bu israfçılıqdır. Yəni birbaşa, mən bunun hamısını restoran sahəsində işlədiyimə görə deyil. Yəni həm insanın cibindəki məbləğə uyğun olaraq elə bir süfrə açmalıyıq ki, elə bir təqdimat eləməliyik ki, onun həm gəldiyi qonaqların hər birinin zövqünə uyğun olsun. İlk öncə insan soruşmalıdır ki, gələn qonaq neçə nəfər bəy olacaq, neçə nəfər kişi olacaq, xanım olacaq, neçə nəfər uşaq olacaq. Bunların zövqünə uyğun süfrə bəzədilməlidir. Yeməklər onlara görə hazırlanmalıdır. Uşaqları mən üzr istəyirəm, dolma yedizdirə bilmərik ki, və yaxud da ki, plov yedizdirə bilmərik ki. Dolmanı evdə yeyir də, qonaq gedibsə, demək bu orada başqa bir şeylər axtarır yeməyə. Bəli, elə maraqlı yeməklər hazırlamalıyıq ki, hər bir yaşının, yaş kateqoriyasının asılı olaraq hər birinin zövqünə uyğun gəlsin. Bu da ki, incəlik tələb edir. Bəli, təşəkkür edirəm Murad bəy, Sərəncam xanım və David bəy. Çox sağ olun bu geniş, gözəl məlumatlara və eyni zamanda səmimi söhbətə görə. Biz artıq tamaşaçılarımızla sağollaşmalıyıq. Əsas nəticə etibarı ilə yenə gəldik, ora çıxdıq ki, Azərbaycan xalqı qonaqpərvər xalqdır, şöhrətpərəst xalqdır və hər zaman qonağına xüsusi önəm verir və süfrəni də hər zaman qonaq gələndə bacardığı qədər evində nəyi var, nəyi yox, onunla da təmin edib, süfrəni gözəl açıb, tərtib edib, təqdimat edib, elə də qonağını razı yola salır. Siz hər birinizə təşəkkürümü bildirirəm. Biz artıq tamaşaçılarımızla sağollaşırıq. Sabah yenidən görüşmək ümidi ilə özünüzə yaxşı baxın, sağ olun, salamat qalın.